UNESCO-nun mənzil qərargahında Azərbaycanın Kəlağayına əsr olunan tədbir keçirildi. Türkiyə 34 il aradan sonra səfərbərlik və hərbi vəziyyət nizamnaməsini ləğv etdi. İran prezidentinin helikopterinin qəzaya uğraması ilə bağlı yeni təfərrüatlar ortaya çıxdı. Venesiya komissiyası Gürcüstandakı xarici agentlər haqqında qanunla bağlı mənfi rəy verdi. Sabahınız xeyir, gününüz uğurlu olsun. Əsas xəbərlərin anonslarını təqdim etdik. İndi isə keçirik təfərrüatları ilə məhz həmin xəbərlərə və studiyada Vəfa Ağabalayevadır. UNESCO-nun mənzil qərargahında Azərbaycanın UNESCO yanında daimi nümayəndəliyi, Azərbaycanın Fransadakı səfirliyi və MEZO-nun birgə təşkilatçılığı ilə Azərbaycanın Milli Qadın Başörtüyü Kəlağaya həsr olunmuş sərgi və onun hazırlanmasının nümayişi keçirilib. Harmoniya Simfoniyası İpək Zərifliyi 10 illiyi Kəlağaya UNESCO-nun İrsi adlı tədbirdə Azərbaycanın Fransadakı səfiri Leyla Abdullayeva, UNESCO yanında daimi nümayəndəsi Elman Abdullayev, Təşkilatın İcra Şurasının direktoru Vera Elxori, Mezonun layihə rəhbəri Profesor Nabat Qaraxanova, diplomatlar, jurnalistlər, Fransalı incəsənət xadimləri və digər şəxslər iştirak ediblər. Birləşmiş Ərəb Əmirliklərinin paytaxtı Əbu-Dabidə keçirilən judo üzrə dünya çempionatının qalibi Hidayət Heydarov vətənə qayıdıb. İdmançını havalimanında Gənclər və İdman Naziri Fərid Qayıbov, idman xadimləri, jurnalistlər və judo həvəskarları qarşılayıblar. Birləşmiş Ərəb Əmirliklərinin paytaxtı Əbu-Dabidə keçirilən dünya çempionatında qızıl medal qazanan Azərbaycan judoçusu Hidayət Heydarov vətənə dönüb. İdmançını Heydər Əliyev Beynəlxalq Aeroportunda Azərbaycan Judo Federasiyasının nümayəndələri, media mənsubları, azarkeşlər, idmançının yaxınları, ictimaiyyət nümayəndələri qarşılayıblar. İdmançı jurnalistlər açıqlamasında bildirib ki, hədəfim Paris 2024-də qızıl medal qazanmaqdır. Bütün Azərbaycan xalqının dəstəyini gördüm. Hamı mənə dəstəkləyirdi. Qələbəmə mənlə bir yerdə şərik oldular. Sağ olsunlar. Bu günlərim Mehriban xanımın da paylaşımını gördüm. Bu mənə özü bir motivasiya oldu. Çox sağ olsun. Bu yolda mənə kömək olan İdman Nazirliyi, bizim Judo Federasiyamız, başda da Elnur Məmmədli olmaqla hamısına çox sağ ol deyirəm ki, onlar məni bu yolda kömək oldular və mən bu günlərim Avropa və Dünya çempionu oldum. İnşallah ki, növbəti hədəfimiz İyulda Paris Olimpiadasıdır, 2024. Əlbəttə ki, o həmin medaldan olacaq. Qızıl medalı oradan götürəcəyik. Sadəcə səbirli olub, eyni qaydada necə bura hazırlaşmışdıq. Olimpiadada elə hazırlaşma lazımdır. Qeyd edək ki, Hidayət Heydarov 11 ildən sonra Azərbaycana yenidən qızıl mükafat qazandırıb. Yeri gəlmişkən, 1-ci vice-prezident Mehriban Əliyeva judoçu Hidayət Heydarovın dünya çempionu titulu uğrunda yarışlarda qələbə qazanması münasibəti ilə təbrik edib. Bununla bağlı 1-ci vice-prezident rəsmi sosial şəbəkəsində paylaşım edib. Judoçu Hidayət Heydarova dünya çempionu titulu uğrunda yarışlarda qələbə qazanması münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Mükəmməl çıxış edən idmançımız yenilməz iradə, əzimkarlıq və məharət nümayiş etdirərək parlaq və namlı qələbə qazandı. Gərgin əməyinə, Azərbaycan azarkeşlərinə bəxş etdiyi sevincə görə judoçumuza təşəkkür edir. Ona möhkəm can sağlığı və yeni-yeni qələbələr və nailiyyətlər arzulayıram deyə paylaşımda bildirilib. Orta dəhlizin rəqabət və yük daşıma qabiliyyətini artırmaq məqsədi ilə Çinlə Azərbaycan arasında əməkdaşlıq genişləndirilir. Və onu da qeyd edək ki, bu ilin 4 ayında orta dəhlizlə yük daşımalarının həcmi 2023-cü illə müqayisədə 35% artıb. Çinin Sian limanından bu dəhlizlə ümumilikdə 60 blok qatar yola salınıb. Ən önəmlisi isə odur ki, Bakı-Tbilisi-Qars dəmir yolu xətti ilə yük daşımaları bərpa edilib. Onun yük buraxma qabiliyyətinin illik 5 milyon tona çatdırılması nəzərdə tutulur. Çindən sujetimiz var, baxaq. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Rövşən Rüstəmovun rəhbərlik etdiyi nümayəndə heyəti Çində səfərdədir.
Nümayəndə heyətinin Çin dəmir yollarının sədri Liu Zhenfan ilə görüşündə iki ölkənin dəmir yolları arasında əməkdaşlığın mövcud vəziyyəti və inkişaf perspektivləri, hər iki tərəfə maraqlandırılan aktual məsələlər ətrafında geniş müzakirələr aparıldı. Liu Zhenfan Azərbaycanın tarixi İpək yolu üzərində vacib ölkə olduğunu bildirdi. Bir kəmər, bir yol təşəbbüsünün iki ölkə arasında münasibətlərin inkişafı üçün əlavə imkanlar yaratdığını dedi. O, yüklərin sabit, etibarlı və fasiləsiz daşınması üçün Çinin nəqliyyat dəhlizlərinin keçdiyi bütün ölkələrlə, o cümlədən Azərbaycanla əməkdaşlığı dərinləşdirməyə hazır olduğunu bildirdi. Rövşən Rüstəmov hər iki ölkənin ali rəhbərliyinin görüşləri zamanı orta dəhlizlə bağlı müzakirələri xatırladaraq, Azərbaycan və Çin arasında müxtəlif sahələrdə olduğu kimi, dəmir yolun nəqliyyatı sahəsində də əlaqələrin genişləndiyini vurguladı. Söhbət zamanı orta dəhlizin inkişafı istiqamətində Azərbaycan tərəfinin həyata keçirdiyi layihələr, yeni reallıqlar və imkanlar barədə təqdimat oldu. Bildirildi ki, Azərbaycan dəmir yollarının cari ilin 4 ayı ərzində orta dəhlizlə yük daşımalarının həcmi ötən illə müqayisədə 35% artıb. Çinin Siyan şəhərindən bu dəhlizlə ümumilikdə 60 blok qatarı yola salınıb. Eləcə də Bakı-Tiflis-Qars dəmir yolu xətti ilə daşımaların bərpa edildiyi və onun yük buraxma qabiliyyətinin illik 5 milyon tona çatdırılması barədə məlumat verildi. Tərəflər orta dəhlizin rəqabət və yük daşıma qabiliyyətini artırmaq üçün Çin tərəfinin dəmir yolu ilə tranzit daşımaların və Azərbaycan ərazisindən keçən tranzit marşrutu üzrə daşımaların subsidiyalaşdırılması haqqında fikir mübadiləsi apardılar. Azərbaycan dəmir yolunun qərb-şərq istiqamətində Türkiyə və Azərbaycandan Çinə qayıdan yük axınının formalaşdırılmasına kömək etməyə hazır olduğu bildirildi. 2017-ci ildə Bakı-Tiflis-Qars dəmir yolu xətti istifadəyə verildikdən sonra Çin ilə Avropa arasında ən qısa dəmir yolu bağlantısı təmin edildi. Azərbaycanın nəqliyyat potensialı, o cümlədən Ələtdəki beynəlxalq ticarət limanı, Bakı-Tiflis-Qars xətti, Xəzər dənizindəki ticarət donanması, ölkəmizin beynəlxalq hava limanları, avtomagistrallar sayəsində Çindən Avropaya və əks istiqamətdə tranzit yük daşıma imkanları çoxalıb. Sözü gedən istiqamətlər üzrə yüklərin daşınmasında Transxəzər beynəlxalq nəqliyyat dəhlizinin, başqa sözlə orta dəhlizin əhəmiyyəti və rolu gündən-günə artır. Son dövrlər Avrasiyada baş verən geosiyasi proseslər fonunda Şərqlə Qərb arasında ənənəvi marşrutlarda yaranmış problemləri nəzərə alsaq deyə bilər ki, qarşıdakı illərdə Azərbaycan ərazisindən keçən dəhlizlər üzrə tranzit yük daşımalarının həcmində kəskin artım müşahidə olunacaq. Qeyd edək ki, Çin ilə Avropa arasında dəmir yolu ilə yük daşımalarına 2011-ci ildən başlanılıb. Ötən müddətdə Çindən Avropanın və Asiyanın onlarla şəhərinə və əks istiqamətdə 89 mindən çox qatar səfər edib. Hazırda Azərbaycandan keçməklə bir neçə Çin-Avropa yük qatarı marşrutu fəaliyyət göstərir. Türkiyədə 34 ildən sonra səfərbərlik və hərbi vəziyyətin nizamnaməsi ləğv edilib. Bununla bağlı ölkə prezidenti Rəcəb Tayyip Ərdoğan fərman imzalayıb. Onun əvəzinə səfərbərlik və hərbi vəziyyət əsasnaməsinin tədbiqinə başlanılıb. Əsasnamə dövlətin bütün qüvvə və resurslarının hərbi vəziyyətə və ya müharibə labüd edə biləcək gərginlik və böhran dövrlərinə uyğun olaraq sürətlə hərəkətə keçirmək üçün hazırlıqların yerinə yetirilməsini tələb edir. Nizamnamənin əsasnaməyə dəyişdirilməsi sənədin əsasən yeni dövrlə ayaqlaşması ilə əlaqələndirilir. Bununla belə əsasnamə prezident səlahiyyətinin artırılması ilə də seçilir. Başlıca dəyişikliklərdən biri səfərbərlik elanı yetkisinin Nazirlər Şurasından prezidentə ötürülməsidir. Beləliklə, müharibə tələb edən vəziyyət yarandıqda, üsyan baş verdikdə vətənə və ya respublikaya qarşı güclü və təsirli qiyam baş verdikdə ölkənin və millətin bölünməzliyinə daxildən və xaricdən təhlükə yaradan davranışlar baş verdikdə, məhz bu qeyd olunan məqamları prezident ümumi və ya qismən səfərbərlik elan edilməsi haqqında qərar qəbul edə biləcəyi təsdiqlənib. Və prezident İbrahim Rəisinin helikopterinin qəzaya uğraması ilə bağlı yeni təfərrüatlar bəlli olub. Prezident İbrahim Rəisinin həmin o müşahidə edən helikopterdə olan, digər helikopterdə olan daha doğrusu İran prezidenti aparatının rəhbəri Qulam Hüseyn İslami uçuşun yaxşı havada keçməsi ilə bağlı açıqlama da verib. Baxaq. İran prezidenti İbrahim Rəisi və onu müşayiət edən nümayəndə heyətinin həlak olduğu helikopter qəzası ilə bağlı yeni təfərrüatlar üzə çıxıb.
Bu barədə prezident helikopterini müşayiət edən iki digər helikopterlərdən birində olan İran prezident aparatının rəhbəri Qulam Hüseyn İsmaili İRİB agentliyinə danışıb. İsmaili uçuş zamanı havanın əlverişli olduğunu, bulud örtüyünün məhdud ərazidə mövcud olduğunu qeyd edib. Onun sözlərinə görə prezident karvanı günorta namazından sonra Təbrizə doğru yola düşüb. Bu zaman hava tam açıq və əlverişli olub. Vəzigan yaxınlığındakı Süngün mis mədəninə yaxınlaşdıqda bulud örtüyü görünüb, lakin bu məhdud ərazidə olub. Bundan sonra prezident helikopterinin pilotu buludlardan yuxarı çatmaq üçün yüksəkliyə qalxmağı tapşırıb. Bu, prezident rəisi və digər sərnişinlərin həyatına son qoyacaq olan manevr olub. İran rəsmisinin sözlərinə görə, rəisinin helikopterini müşayiət edən digər iki helikopter bu manevri uğurla yerinə yetirib və buludların üzərinə çıxaraq yollarına davam ediblər. Təxminən yarım dəqiqə sonra isə hər kəsi dəhşətə salan o cümlə eşidilib. Pilotumuz birdən anladı ki, prezidenti aparan əsas helikopter itib, onunla əlaqələr kəsilib. İtkin düşən təyyarənin yerini tapmaq üçün ümidsiz bir cəhdlə ərazi boyu dövrə vurduq. Lakin helikopterdən heç bir iz qalmamışdı. Radio rabitə qurma cəhdlərimiz də uğursuzluğa düçar olduqdan sonra müşayiətçi helikopterlər mis mədənində təcili eniş etməyə məcbur oldular. Təbrizin cümə imamı Ayətullah Əli Haşimdən zəng gələnə qədər prezident və digər heyət üzvlərinə edilən zənglərin cavabsız qaldığını vurğulayan İsmaili, Əli Haşimin bir müddət sonra zəngə cavab verərək tək olduğunu, başqalarını görə bilmədiyini dediyini əlavə edib. O, İranın mərhum Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyana və mühafizə komandirinə dəfələrlə zəng etdiyini, lakin heç birinin cavab vermədiyini söyləyib. İlk öncə mərhum Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyana dəfələrlə zəng etdim. Kapitan Mustafa Əvi ilə telefon əlaqəsi saxladıq. Cənab Əli Haşim cavab verdi və dedi ki, vəziyyətim yaxşı deyil və dərəyə düşmüşük. Xüsusi bir şey demədi. Sonra mən həmin telefona zəng etdim və cənab Əli Haşim cavab verdi. Soruşdum ki, necəsən? Dedi ki, vəziyyətim yaxşı deyil, onun ağrıları var idi. Nə baş verdiyini soruşdum. Dedi ki, nə baş verdiyini bilmirəm. Ağacların arasına düşdüyünü bildirdi. Digər yoldaşları haqda soruşdum. Dedi ki, onların heç birini görmürəm və ətrafımda heç kim yoxdur. Sonra meşənin xüsusiyyəti haqda məlumat verdi. Prezident aparatının rəhbəri qeyd edib ki, xilas edicilər dərhal qəzanın olduğunu təxmin etdiyi əraziyə yollanıblar. Gürcüstanda xarici təsirin şəffaflığı haqqında qanun layihəsinin ətrafında yaranan mübahisəli vəziyyət və gərginlik davam edir. Venesiya komissiyası Gürcüstanda xarici təsirin şəffaflığı haqqında qanun layihəsinin hazırki formada geri çağırılması ilə bağlı ciddi tövsiyə ilə çıxış edib. Komissiyanın rəyində qeyd edilir ki, qanun layihəsi son nəticədə açıq ictimai müzakirələrə, pluralizm və demokratiyaya pis təsir edəcək. Venesiya komissiyası bu qanunun hazırki formada geri götürülməsini qətiyyətlə tövsiyə edir. Çünki onun əsas qüsurları sərbəst toplaşmaq və ifadə azadlığı, şəxsi toxunulmazlıq hüququ, ictimai işlərdə iştirak hüququna mənfi təsir göstərəcək. Gürcü Arzusu partiyasından olan millət vəkili Salome Kuraspedini isə bildirib ki, Venesiya komissiyasının platformasında peşəkar mühakimə yerinə qərəzli siyasi qiymətlər vermək üçün istifadə edilir. Bu da komissiyanın imicinə xələl gətirir. Venesiya komissiyasının rəyi bir daha təsdiq etdi ki, qanuna qarşı heç bir hüquqi arqument yoxdur. Gürcü Arzusunda Venesiya komissiyasının qiymətləndirilməsi ziddiyyətli qəbul olunub. Burada faktların bir sıra kobud tərəflərinə rast gəlirik deyə məhz deputat qeyd edib. O əlavə edib ki, Gürcüstan prezidenti Salome Zarubaşvili xarici agentlər haqqında qanuna veto qoyması məsələsi növbəti sessiya həftəsində müzakirəyə çıxarılacaq.
Avropa İttifaqının banklarında dondurulmuş Rusiya aktivlərinin reintifikasiyasından əldə edilmiş gəlirin ilk ekspropriasiyası iyulda baş tutacaq. Bu barədə Avropa Komissiyasının bəyanatında bildirilib. İlk resurslar Ukraynaya dəstək üçün 2024-cü ilin iyulunda əl çatan olacaq. Sonrakı ödənişlər ildə iki dəfə həyata keçiriləcək deyə bəyanatda diqqətə çatdırılıb. Xatırladaq ki, daha öncə Avropa İttifaqı Şurası hesablarında 1 milyon avrodan çox dondurulmuş Rusiya vəsaiti olan bütün maliyyə strukturlarının Rusiya aktivlərinin reintifikasiyasından əldə olunan gəlirin 90%-ni geri qaytarmalı olduğunu açıqlamışdı. ABŞ sentyabrın 15-inə dək qoşunlarını Nigerdən çıxaracaq. Bu barədə ABŞ-nin dövlət katibi Antony Blinken Senatın Təxsisatlar Komitəsinin keçirilən o dinləmələrində bildirib və deyib ki, bəli, bu doğrudur. Blinken Amerika qoşunlarının sentyabrın 15-inə dək Nigerdən çıxarılması ilə bağlı mətbuatda yayılan xəbərin doğru olub-olmaması ilə bağlı sualı cavablandırıb. Ölkənin baş diplomatı vurğulayıb ki, Amerika tərəfi digər məsələlərlə yanaşıb. ABŞ silahlarının Afrika ölkəsinə gələn Rusiya hərbi müşavirlərinin əlinə keçməsinin qarşısını almaq üçün öz əskər və zabitlərinin Nigerdən çıxarılması prosesini izləmək niyyətindədir və xatırladaq ki, mart ayında Niger ölkənin şimalında ABŞ-ya məxsus PUA bazasının yaradılmasını etifa edən hərbi müqaviləni ləğv edib, eyni zamanda digər müqavilənin zorla o yeridildiyi və xalqın maraqlarına cavab vermədiyini işarə edib. 2023-cü ilin sonunda Nigerdə təxminən 1100 Amerika Birləşmiş Ştatları hərbi qulluqçusu olub. Onların əksəriyyəti Aqadez yaxınlığındakı hava qüvvələri bazasında yerləşdirilib. Eyni zamanda Niderland öz tələbələrini Yeni Kaledoniyadan təxliyə etməyi planlaşdırır. Bu barədə Krallığın Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd edilib ki, Nazirlik Yeni Kaledoniyada olan etirazlara görə bölgəni tərk etmək istəyən və on təbiət ilə əlaqə saxlayırlar və qeyd olunur ki, Niderland Xarici İşlər Nazirləri tələbələrin təxliyəsi məsələsi ilə bağlı Avstraliya və Yeni Zelandiyanın iqtidar orqanları ilə əlaqə saxlayır. Hər iki ölkə vətəndaşlarını təxliyə etmək üçün Fransanın o dəniz yanaşı ərazisindən uçuşlar təşkil etmək niyyətindədir və müxtəlif ölkələrin 3000-ə yaxın vətəndaşı adanı tərk etmək istəyir. Və təbii ki, buna səbəb həmin ərazilərdə, Yeni Kaledoniyada illərlə davam edən Fransa müstəmləkə siyasətində yaşayan şəxslərin etiraz etməsidir ki, o etiraz aksiyaları artıq təhlükə yaradır və təhlükəsizliyin təminatı yoxdur həmin ərazilərdə. İstisna halında Rusiyanın ikinci vətəndaşlığını saxlayan Latviya vətəndaşları orduda hərbi xidmətə çağrılmayacaqlar. Bu barədə ölkənin Nazirlər Kabinetinin hərbi xidmət haqqında dəyişikliklərlə bağlı təsdiq etdiyi qanunda öz əksini tapıb və dəyişikliklər Avropa İttifaqı, Avropa Azad Ticarət Assosiasiyası və NATO-ya üzv ölkələrin o cümlədən Avstraliya, Braziliya, Yeni Zelandiya və digər dövlətlərin ikinci vətəndaşlığını almış şəxslərin Latviya silahlı qüvvələrində xidmət etmək imkanını nəzərdə tutur. Latviya qanunları latviyalıların ikinci vətəndaş kimi Rusiya vətəndaşlığına malik olmasını tələb etmir. Respublikanın Müdafiə Nazirliyi hesab edir ki, Rusiya vətəndaşlığı olan ölkə sakinləri milli təhlükəsizlik maraqları üçün potensial təhlükədir. Bizim qısa fasiləmiz var, birazdan studiyadayıq. Azərbaycan yerkürəsində palçıq vulkanlarının unikal və klassik inkişaf regionu kimi tanınır. Ölkədəki palçıq vulkanlarının əksəriyyəti Bakı və Abşeron yarımadasında yayılıb və onlardan bəziləri təbiət abidəsi kimi formalaşıb. Sabir Səfərovun əməkdaşımızın sujeti var. Maraqlıdır, baxaq. Bura Qobustandır. Hər addımında ibtidai icma quruluşu tarixini yaşadan və insan ayağının nadir hallarda dəydiyi ərazi. Hər şey o qədər safdır ki, təbiətin necə dəyişdiyini açıq aydın görmək mümkündür. Buraya dək uzun yol qət etməyimizin səbəbi var. Kəpənək effektinə əyani gözlə şahidlik etmək və bu termini başa düşmək. Planetimizdə ümumilikdə 800 palçıq vulkanı mövcuddur və onların 350-si məhz Azərbaycanda yerləşir.
palçıq vulkanları yeraltı qazlarının yer səthinə çıxması ilə müşahidə olunan tektonik tərpənmələrin nəticəsində yaranan unikal vulkanik dağ kompleksləridir. Qızmar lava əvəzinə isə bu vulkanlar metan qazı, neft və kükürdlü su qarışığı palçıq məhlulunu təbiətə atır. Zərərsiz və olduqca əyləncəli görünən palçıq vulkanları əslində olduqca təhlükəlidir. 2021-ci ildə Xəzər dənizində püskürən palçıq vulkanı səmanı o qədər aydınlatmışdı ki, dəniz səviyyəsindən 3 kilometr yüksəklikdə yerləşən balaca bir vulkanik dağdan bu cür performans gözləmək bəlkə də gözlənilməz idi. 2022-ci ildə isə Qobustan ərazisində püskürən daha bir palçıq vulkanının havaya atdığı palçıq lavası 200 metrə qədər yüksəlmişdi. Bəs bu unikal möcüzə niyə püskürür? Və onun təbiətdəki rolu nədir? Palçıq vulkanları iqlim dəyişikliyində olduqca önəmli rol oynayırlar. Belə ki, məhz bu vulkanlar yer kürəsinin temperaturunun sabit qalmasında olduqca əhəmiyyətlidirlər. Yunan mifologiyasında yeraltı və ölülərin tanrısı Aid palçıq vulkanlarını yeraltı keçid portalı olaraq istifadə edirdi. Və bu rəvayətlər onu deməyə əsas verir ki, palçıq vulkanları əslində yer planetinə xas olmayan relyefdə mövcud olan komplekslərdəndir. NASA alimlərinin apardıqları araşdırmalara əsasən Mars səthində mövcud olan balaca dağların strukturu məhz Azərbaycanda yerləşən palçıq vulkanlarının strukturları ilə demək olar ki, birə-bir eynidir. Palçıq vulkanları və iqlim dəyişikliyi üzrə müzakirələrimizi ən böyük vulkanda davam edəcək və mənimlə birbaşa bağlantıda iqlim dəyişikliyi üzrə ekspertlər canlı olaraq Skype-da bağlanacaqlar. Gəlin vaxt itirmədən keçək ekspertlərlə müsahibəmizə. Ekspertlərlə müsahibəmi bu dəfə tam fərqli şəkildə edəcəm. Doktor Jones Salinas məndən palçıq vulkanlarının içərisinə girməyimi istədi. Bunun səbəbləri var. Amma bu haqda doktor özü bizə məlumat verəcək. Hansı hissləri keçirdiyimi bəlkə də ifadə edə bilmərəm. Amma bir tək onu deyə bilərəm ki, çox çətinlik çəkdim. Və nəhayət, özümü 2 kilometr dərinliyi olan vulkanın içərisində tapdım. Əvvəlcə sizə bizimlə bağlantı yaratdığınız üçün təşəkkürümü bildirirəm. Və ilk sualım belə olacaq ki, niyə məndən palçıq vulkanının içərisinə daxil olmağımı istədiniz? Düşünün ki, siz yer kürəsisiniz və sizin bədəninizə hopan palçıq isə insanlar tərəfindən ətraf mühitə atılan zərərli maddələrdir. Sualım sizə olacaq, özünüzü necə hiss edirsiniz? Özümü çox qəribə hiss edirəm, hətta narahatam deyərdim. İndi düşünün ki, planetimiz hansı hissləri keçirir? Onun sadəcə dili yoxdur ki, bizə bunu izah etsin. Lakin planet bizə xəbərdarlıq siqnalları ötürür. Biz amma buna məhəl qoymuruq və öz mənfəətimiz üçün hələ də onun qaynaqlarından istifadə etməyə davam edirik. Professor, bəs palçıq vulkanlarının rolu nədir? Palçıq vulkanları bir soyuducu mexanizmdir və dünyamızın səthində az rast gəlinən unikal yaradılışlardır. Elə bilirsiniz, Bakıya təsadüfən küləklər şəhəri deyirlər? Xeyr, palçıq vulkanları iqlim dəyişikliyi fonunda əslində araşdırılmalı olan ən mühüm vulkanik dağ mənbələridir. 1,5 dərəcə isinən dünyamızda kəpənək effekti yaradır, hətta külək və yağış yağmalarının normasını belə tənzimləyir. Mən çox danışmayım, siz artıq soyuqdan əsirsiniz. Bugün palçıq vulkanları kompleksi turistlər tərəfindən ziyarət olunan məkana çevrilib. Hətta bəzi xalqlar bu vulkanik dağlara müqəddəs yaradılış olaraq baxırlar. Adi görünsələr də əslində müalicəvi xüsusiyyətləri də olduqca çoxdur. Nəyin ki, yaraları sağaldır, insan tərəfindən planetimizə qarşı edilən ekoloji terroru da məlhəm olaraq müalicə edir və səssiz şəkildə bizim üçün xidmət göstərir. Əslində, palçıq vulkanları kifayət qədər təhlükəli məkanlar hesabı olunur və məhz bu səbəbdən əməkdaşımız Sabir Səfərova təşəkkür edirik maraqlı reportaja görə. Və keçək növbəti bir maraqlı süjetə, fərqində olmasaq da, rənglər psixologiyamıza təsir edə bilir. Rənglərin insana psixoloji təsiri ilə yanaşı mənaları da var. Baxaq. Thank you.
Rənglər insanların həyatında və psixologiyasında özünə məxsus yer tutur. Biz rənglər aləmində yaşadığımızdan hər birimizin sevdiyimiz və sevmədiyimiz rəng var. Elmi araşdırmalar sübut edib ki, insan görmə orqanı vasitəsilə 180-ədək rəng tonunu və onların 10 mindən art rəng çalarlarını fərqləndirməyi bacarır. Hər bir rəngin özünə məxsus xüsusiyyətləri var. Həmçinin hər rəngin iki tərəfi var. Birinci tərəf insanın daxili vəziyyətini xarakterizə edir. İkinci tərəf isə insanın xarici aləmdən əlaqəsini əks etdirir. Rənglərin psixologiyası konkretdir və dəbdən asılı olmayaraq insanlara eyni təsiri göstərir. Rəngi hiss etmə fizioloji, psixoloji, mədəni və sosial faktorlar əsasında baş verir. İnsan hansısa rəngin təsirindən xəstələnə və ya sağala, uğur qazana və ya uduza bilər. Bəli, bəziləri düşünür ki, bu fikirlər sadəcə yanlış bir inancdır. Ancaq bu faktlar elmdə sübut olunub. Həmçinin bu da sübut olunub ki, qadın və kişilərin rəngləri qavramasında fərq mövcuddur. Qeyd edək ki, rənglər və onların xüsusiyyətləri haqqında ayrıca elm sahəsi də var və koloristika adlanır. Psixoloqların fikrincə, rəng informasiyanın ən mühüm növlərindən biridir. Aparılan tədqiqatlardan sonra alimlər belə qənaətə gəliblər ki, insanın bu və ya digər rəngi seçməsi şəxsiyyətin milli və fərdi xüsusiyyətlərindən asılıdır. Bu və ya digər rəngi üstünlük vermək, müəyyən anda insanların malik olduğu gizli xüsusiyyətləri əks etdirir. Rənglər insanların psixologiyasını təsir edən mühüm amillərdən biri hesab olunur. Belə ki, rənglər malik olduqları enerji ilə insanların fiziki və psixoloji dünyasına təsir etməklə bərabər hər bir insanda müxtəlif təsirə səbəb ola bilir. Ümumiyyətlə, insanlar istifadə etdikləri rənglər vasitəsilə o öz duyğu və düşüncələrini ifadə edə bilirlər. Duyğu və düşüncələrini rənglər vasitəsilə ifadə etmək də ünsiyyətin bir forması hesab olunur. Sübut olunub ki, rəng seçimi zamanı insan bunu yaşına və cinsinə uyğun arqumentlərlə əsaslandırır. Rənglərin dəyişməsi və harmoniyası insanlar üçün zəruridir. Rənglərin insanların psixologiyasına təsirini, deməli şəxsi təcrübələr, mədəni faktorlar, fərdi seçimlərlə birlikdə bir çox amillərə bağlamaq olar. Ümumiyyətlə, rənglərin insan psixologiyasına təsiri terapiyalarda, marketinqdə, dizaynda, xüsusən də modada geniş şəkildə istifadə olunaraq uğurlu nəticələr əldə olunur. Alimlər hansı rəngi üstünlük verməsindən və həmin rənglərin xarakteristikasından istifadə edərək insanların sağlamlığı barədə diaqnostik fikirlər irəli sürüblər. Hər bir rəng insan əhval-ruhiyyəsinə müəyyən təsir edir. Bəzi rənglər sinir sisteminə qıcıqlandırıcı təsir göstərdiyi, güclü oyanma yaratdığı halda digərləri əksinə sinir sistemini sakitləşdirir. Bu səbəbdən də rənglərin insan psixologiyasına təsiri iki yerə ayrılır. Bu təsirlərdən birincisi qıcıqlandırıcı, ruhlandırıcı, canlandırıcı, İkincisi isə gəmginlik gətirən, narahatlıq yaradan kimi xarakteriz olunur. Məsələn, müəyyən müddət ərzində təmiz qırmızı rəngə baxan insanın qan təzyiqi yüksəlir, tənəffüs və ürək döyüntülərinin tezliyi artır. Təmiz göy rəngə baxan insanda isə əksinə fərqli hal müşahidə olunur. Onun qan təzyiqi aşağı düşür, ürək döyüntüsü və tənəffüsü ləngiyir. İndi isə keçək qəzetlərdə danışılan xəbərlərə, müzakirə olunan mövzulara. İlk olaraq başlayaq Yeni Azərbaycan qəzetindən və Yeni Azərbaycan qəzetinin iki tərəfli münasibətlərdə inkişafı qlobal təhlükəsizliyə töhfə. Amerika Birləşmiş Ştatları və Azərbaycan əlaqələri yeni mərhələdə olmasından yazır. Eyni zamanda birinci vitse-prezident Mehriban Əliyevanın dünya çempionatında qələbə qazanan cüdoçu Hidayət Heydərovla bağlı təbrik paylaşımı və Mincivanda qoyulan təməl, eyni zamanda Fransa Nikolay Realist siyasətinin dayandırmaq əvəzinə yenə də ora qoşun yeritməsindən və o qoşunlar vasitəsilə həyata keçirilən proseslərdən və Ankarada sülh çağırışları ilə bağlı çıxış edir. Türk xalqlarının birliyi Türk dövlətlərinin birliyinə keçməsindən yazır eyni zamanda Yeni Azərbaycan qəzeti və eyni zamanda da məhz bu proseslərdə həm Azərbaycanın, həm də Türkiyənin əvəzsiz rolu mövzusuna da toxunub Yeni Azərbaycan qəzeti. Növbəti qəzetimizə keçək. Bakı Xəbər qəzeti Makron Kaledoniya aeroportunu bağladı. Kanak xalqı qida blokadasına alındığı barədə məlumatı dərc edib. Bəli, məlumat verdiyimiz kimi Yeni Kaledoniyada etirazlar davam edir və Fransa hakimiyyətini, Yelisey sarayını və birbaşa olaraq Fransa prezidenti Emmanuel Makronu proseslərdə günahlandırırlar və sözünü
tutmamaqda günahlandırırlar. Bu səbəbdən də etirazlar səngimir. Artıq bir neçə ölkə oradan vətəndaşlarının təxliyəsi istiqamətində işlərə başlanıb. Hindistan səfirinin diqqətinə Ermənistanın taleyi Çabaharda yox, Zəngəzurda həll olunur və Hindistan bilirik ki, bir neçə müddətdir ki, Ermənistana silah ötürür, silah satır və məhz bu səbəbdən də elə onun diqqətinə qeyd olunan proseslərin çatdırılması haqqında da Bakı xəbərdə belə deyək, məlumat, məqalə dərc olunub. Paşinyana yeni təzyiq delimitasiya hüququ əsas olmadan aparılır. Bu proseslərə, ümumiyyətlə, belə deyək, regionda gedən son hadisələrə rəy verilib Bakı xəbər qəzetində və bildiyimiz kimi artıq aprel ayından etibarən Azərbaycan və Ermənistan arasında delimitasiya prosesi başlanılıb və bu Azərbaycanın tarixi əraziləri Tavuşdan reallaşdırılmağa başlayıb və artıq sərhəd dirəklərinin də quraşdırılması həyata keçirilir. Növbəti qəzetimizi təqdim edək. 525-ci qəzet isə məhz COP29-la bağlı bəzi məlumatları dərc edib. COP29-la əlaqədar vergi və ƏDV güzəştlərinin müəyyənləşməsi, eyni zamanda Naxçıvanda Dövlət Su Ehtiyatları Agentliyinin yaradılması, Rusiya, Gürcüstan, Türkiyə ilə giriş-çıxış yollarının sayının artırılması ilə bağlı məqalə dərc olunub və eyni zamanda da Milli Məclisin növbəti iclasının gündəliyində təqdim olunan mövzulara da diqqət çəkilib. İlk mərhələdə Mincivan qəsəbəsində 3146 nəfərin köçürülməsi mövzusuna da toxunub məhz 525-ci qəzet və 1-ci Qarabağ müharibəsi. Eyni zamanda bu müharibədən sonra Əliyar Ələkbərovun dəfn olunması biz bilirik ki, artıq bir neçə müddətdir ki, bizim həmvətənlərimizin tapılmış və aşkar olunmuş insan qalıqları var idi ki, Azərbaycan dövləti artıq o istiqamətdə işlərə başlayıb və növbəti şəhidimiz Əliyar Ələkbərovun dəfn prosesinə də diqqət çəkib 525-ci qəzet və növbəti İki Sahil qəzetinə keçək. İki Sahil qəzeti isə rəisi yaddaşlarda Azərbaycan dövlətinin və xalqının böyük dostu kimi qalacaq. Bildiyimiz kimi İran prezidenti İbrahim Rəisi və onun nümayəndə heyətinin olduğu helikopter faciəvi şəkildə qəzaya uğradı və içərisində olan hər kəs həyatını itirdi. Bəs bu səbəbdən elə yeri gəlmişkən birinci kömək məqsədi ilə kömək əlini prezident İlham Əliyev uzatmışdı, axtarışlar üçün müraciət etmişdi və daha sonra isə təəssüflər olsun ki, hər kəsin helikopterdə olan hər kəsin həyatını itirdiyi məlum oldu və dünən isə prezident İlham Əliyev İranın Azərbaycandakı səfirliyinə gəldi və orada öz başsağlığını verdi və xatirə dəftərinə də öz sözlərini yazdı və bu məqamlara toxunuldu. Bölgənin sabitliyi üçün İran-Azərbaycan dostluğunun önəmli amil olmasına da toxunub. İki Sahil qəzeti belə qəzetlərdə təqdim olunan əsas manşet xəbərlərinə diqqət çəkdik. Birazdan yenidən studiyadayıq. Qısa fasiləmiz var. Payızadək milli futbol komandamıza baş məşqçi təyin olunmalıdı. Bunu vacib suala müsahibəsində Gənclər və İdman Naziri Fərid Qayıbov deyib. Çətin sualdır. Futbola gəldikdə futbol bütün dünyada ən populyar idman növüdür. Ümumiyyətlə, onu idmandan bəzən ayrılırlar. Bəli, bu bir faktor ki, bizim milli komandanın uğurları Qarabağla müqayisədə çox azdır. Qarabağ ildən ilə inkişaf edir və azərkeşlər təbii ki, milli komandanda elə inkişaf etməyini gözləyirlər. Federasiyada bu yaxınlarda seçkilər oldu. Mən Rövnək müəllimə təşəkkür bildirirəm. Neçə il federasiyanın rəhbəri gedibdir və təbii ki, yeni rəhbərliyə Rövnək müəllimə uğurlar arzu edirəm. Azərkeşlərin ümidləri çoxdur və bu yaxınlarda artıq ilk icra qəmidəsi keçirdilər. Baş məşqçinin axtarışındadırlar. İndi yəqin ki,
bu yaxınlarda onu da, o məsələni də həll edəcəklər. Milli komandanın ilk oyunu payızda gözlənir. Yəni ciddi oyunu, belə deyək ki, yəni yoldaşlıq olmayan. Düşünürəm ki, o vaxta qədər həm baş məşqçi tapılar və komandamız da azarkeşləri qələbələri ilə sevindirər. Biz hamımız bunu istəyirik və hamımız bunun üçün çalışırıq. Nazirlikdə soruşsanız, biz də çalışırıq uşaq futboluna daha çox fikir verək ki, yerli futbolçularımız yetişsin və bunun üçün biz artıq 2 dəfə ötən il ərzində 15 yaşlar üçün beynəlxalq yarış keçirdik klublar arasında. Maraq var mı ona, futboluna? Bəli, bizim futbolçular daha çox düşünürəm oynamalıdırlar. Daha çox rəqibləri görməlidirlər. 15 yaşında, 14 yaşında uşaqlar daha çox yarışlara getməlidirlər. Bunun üzərində biz çox çalışmaq. Ona görə bizim bəzi tərəfdaşlarımızla bərabər ötən il artıq 2 yarış keçirdə bildik. Təəssüflər olsun ki, hər iki halda Azərbaycan klubları qələbə qazana bilmədi. Amma mən düşünürəm ki, belə bir yarışlar nə qədər çox olsa, bir o qədər onların da nəticələri artacaqdır. Bu illəri biz planlaşdırıq. Quba Azərbaycan idman paytaxtıdır və növbəti aylarda orada bir beynəlxalq yarış keçiriləcək. Bundan savayı biz Nazirliyin nəzdində idman məktəbləri var və onların nəzdində bir yeni bir futbol akademiyasını aça bildik və regionlardan, Azərbaycan müxtəlif şəhərlərdən, regionlarından yaxşı futbolçuları oraya toplaya bilmişik, onlar üçün şərait yaradılıbdır və onlar bir akademiya kimi fəaliyyət göstərirlər. Düşünürəm ki, bu akademiyadan da yaxşı uşaqlar gələcəkdə çıxacaqlar. Yaxın Şərqdə isə vəziyyət gərgin olaraq qalır. Bəzi ölkələr, Qərb və Amerika Birləşmiş Ştatları İsrailin yanında olduğunu bəyan edir, amma bəzi ölkələr də Fələstini dövlət kimi tanımağa hazır olduğunu deyir. Misal üçün, İrlandiya və İspanya. İspanya və İrlandiya müstəqil Fələstin dövlətini rəsmən tanımağa hazırlaşır. İki dövlət liderinin bugün Fələstini tanıma planlarını açıqlamaları gözlənilir. Onların hər ikisi daha əvvəlki açıqlamalarında Fələstin dövlətinin müstəqilliyini may ayının sonuna dək tanıyacaqlarını bildirmişdilər. İrlandiya hökumətinin üç lideri, başnazir Simon Harris, başnazirin müavini Michael Martin və nazir Eamon Ryan bununla bağlı bugün səhər saatlarında mətbuat konfransı keçirəcək. Qərb dövlətləri arasında İsrailin Qəzzaya hücumlarını ən sərt şəkildə tənqid edən dövlət rəsmilərindən biri olan İspanya başnaziri Pedro Sanchez-in də müstəqil Fələstini tanıyacaqları tarixi bugün keçirəcəyi brifinqdə açıqlaması gözlənilir. Sanchez Həmasın 7 oktyabrda törətdiyi hücumu qınayıb və buna cavab olaraq İsrailin özünü müdafiə hüququna sahib olduğunu deyib. Lakin İsrail müdafiə qüvvələrinin apardığı əməliyyatların və İsrailin mülki şəxsləri hədəfə almasının qəbul edilməz olduğunu vurğulayan Sanchez, 30 minə yaxın günahsız şəxsin öldürülməsinə heç bir şeyin haqq qazandıra bilməyəcəyini deyib. İspanya başnaziri İsrail-Fələstin konfliktinin yeganə çıxış yolu kimi iki dövlətli həlli göstərib. O, daha çox dövləti Fələstinin müstəqilliyini tanımağa çağırıb. 1988-ci ildən bəri BMT-yə üzv olan 193 ölkədən 139-u Fələstin dövlətini rəsmən tanıyıb. Xatırladaq ki, martın 22-sində yaydıqları birgə bəyanatda İspanya, İrlandiya, Malta və Sloveniya Fələstin dövlətinin tanınması istiqamətində ilk addımları atmağa razılaşdıqlarını bildiriblər. Daha sonra Norveç də uyğun şərtlər çərçivəsində müstəqil Fələstin dövlətini tanıya biləcəyini açıqlayıb. İsrail isə buna münasibətdə bu ölkələrin planının Qəzza münaqişəsinin danışıqlar yolu ilə həlli şansını azaldacaq terrorçuluq mükafatı təşkil etdiyini söyləyib. ABŞ prezidenti Joseph Bidenin Amerikalılar arasında populyarlığı 36% düşüb ki, bu da
demək olar ki, son 2 ilin ən aşağı göstəricisidir. Bu barədə Reuters və Ipsos'un birgə keçirdiyi sorğunun nəticələrində məlum olub. Bildirilib ki, Amerika liderlərinin reytingi sonuncu dəfə 2022-ci ilin iyulunda belə aşağı səviyyədə olmuşdu. Bu ilin aprelində respondentlərin 38% Biden'in işini müsbət qiymətləndirib. Qeyd olunub ki, sorğu iştirakçılarının 23% ABŞ-da iqtisadiyyatın vəziyyətini ən ciddi problem hesab edir. 21% əsasən siyasi ekstremizm problemi, 13% qanunsuz miqrasiya problemindən narahat olub. Xatırladaq ki, ABŞ-da prezident seçkiləri noyabrın 5-də keçiriləcək. Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock Almaniya Müdafiə Nazirliyinin cari maliyyə ilində Ukraynaya yardımın 3,8 milyard avro artırmaq çağırışını dəstəkləyib. Bu barədə Qərbi Avropa ölkəsinin baş diplomatı Bild qəzetinə müsahibəsində söyləyib. Mən bu məsələdə Müdafiə Naziri ilə tamamilə razıyam və təkcə onunla deyil, həm də Daxili İşlər Naziri ilə razıyam deyə Baerbock müvafiq suala cavabında deyib. Bizə təhlükəsizlik üçün büdcə lazımdır deyə o vurğulayıb, nazir öz mövqeyini Avropada təhlükəsizlik vəziyyətinin dəyişməsi ilə əsaslandırıb. Belə bir müstəsna vəziyyətdə fikrimcə istisna büdcədə müvafiq olaraq öz əksini tapmalıdır deyə Xarici İşlər Nazirinin başçısı qeyd edib və o, eyni zamanda onun fikrincə xeyli pul tələb edir bu proses. Xatırladaq ki, ötən gün Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock Ukraynada səfərdə olub. Qərb ölkələri İran prezidenti İbrahim Rəisi və İslam Respublikasının Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın helikopter qəzasında ölməsindən sonra Tehranla münasibətlərdə qeyri-sabitliyin artması dövründə hazırlaşır. Bu barədə The Wall Street jurnalı yazıb. Onun ABŞ və Avropa rəsmiləri arasında olan mənbələrinə görə onlar Tehrandan xarici siyasətdə böyük dəyişikliklər gözləmirlər, lakin yeni prezidenti seçməli olacaq ölkə ilə münasibətlərdə qeyri-sabitliyin artmasına hazırdılar. Onların fikrincə Tehran, Moskva və Pekinlə münasibətləri dərinləşdirməyə, Fələstinin radikal Həmas hərəkatını dəstəkləməyə və nüvə proqramını inkişaf etdirməyə davam edəcək. Nəşrin həmsöhbətlərinin fikrincə qarşıdan gələn seçkilər İrana regionda daha sərt mövqe tutmaq imkanı verə bilər. Və qeyd olunub ki, ABŞ-da prezidentlik yarışı və bu ölkə mümkün iqtidar dəyişikliyi İranın ali rəhbəri Əli Xamneyi tərəfindən Tehranın mövqeylərini gücləndirmək şansı kimi qiymətləndirilə bilər. Eyni zamanda İran prezidenti İbrahim Rəisinin bazar günü ölkənin şimal-qərbində qəzada həlak olmasından sonra diqqətlər onun həmin o mindiyi helikopterə yönəlib. İran mediasının xəbərinə görə helikopterin qalıqları hadisədən təxminən 12 saat sonra tapılıb və İbrahim Rəisi ilə yanaşı helikopterdə olan İranın Xarici İşlər Naziri və digər 7 nəfəri həlak olub. İbrahim Rəisi və digər yüksək vəzifəli şəxsləri daşıyan helikopter Bell 212 olub. ABŞ helikopteri 1970-ci ildə Teksasda istehsal olunub və 1980-ci illərin sonunda onun istehsal xətti sifarişçi ölkəyə, yəni Kanadaya köçürülüb və Fly Global'un 2024-cü il Dünya Hərbi Hava Qüvvələri kataloquna görə İranın dəniz və hava qüvvələrinin cəmi 10 212-si var, amma İranın hökumətinin həmin o sərəncamında nə qədər olduğu bəlli deyil. Qeyri-kommersiya təşkilatı olan Uçuş Təhlükəsizliyi Fondunun məlumatına görə isə Bell 212-dən ən son ölümcül qəza 2023-cü ilin sentyabrında Birləşmiş Ərəb Əmirlikləri sahillərində baş verib. Və indi isə keçmək istəyirəm digər məlumatlara, günün xəbərlərinə. Bəli, məlumatlardan yenilənmiş məlumatları diqqətinizə çatdırmaq istəyirəm. Məlumat nədən ibarətdir? Uçuş zamanı hava şəraiti əlverişsiz idi, bulud örtüyü məhdud ərazidə idi. Bax, bununla bağlı da biz səhər saatlarımızda məlumat vermişdik ki, İranın prezidentinin həmin o uçuş səbəbinin, yəni helikopterin düşmə səbəbi məhz dumanla əlaqələndirilirdi ki, buna artıq rəsmi mövqe də bildirildi və İrna İstinadən xəbər verilir ki, prezident İbrahim Rəisinin müşayiət edən helikopterdə olan İran prezidenti aparatının rəhbəri Qulam Hüseyin İsmaili prezident helikopterinin qəzaya uğramasının yeni təfərrüatları barədə
İRİB agentliyinə danışarkən açıqlayıb. Bax, bu barədə də o qeyd edib ki, günorta saat 1 radələrində heç bir xüsusi hava hadisəsi olmadığı yaxşı və aydın havada Təbrizə uçuş başladı deyib. Və eyni zamanda 45 dəqiqəli hərəkatdan sonra mədən yaxınlığındakı dərədə bulud ləkəsi müşahidə olunurdu. Prezidenti daşıyan helikopterin pilotu Səhra komandiri və komandiri kimi də digər pilotlar da bildirirlər ki, buludlardan yuxarı çatmaq üçün yüksəkliyə qalxsınlar. Bu cür münasibət bildirib və eyni zamanda da ortadakı helikopterin prezidenti daşıdığını da bildirib və pilotumuz 30 saniyə buludların üzərində yolu davam etdirdikdən sonra ortadakı helikopterin olmadığını, anladığını da belə deyək, bildirib. Bəli, digər bir məlumatlara keçmək istəyirəm. Şahbaz Şərif rəisi ilə vidalaşmaq üçün İrana səfər edəcək. Bu barədə Pakistanın Xarici İşlər Nazirliyi mətbuat xidmətindən bildirilib. Pakistanın başnaziri Şahbaz Şərif İran xalqına başsağlığı vermək və təyyarə qəzasında həlak olan prezident İbrahim rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan və digər rəsmilər ilə rəsmi vida mərasimində iştirak etmək üçün İrana səfər edəcəyi barədə belə deyim, məlumat dərc olunub. Şərəf məhz o mayın 22-sində İrana gedəcəyi yazılır. O həmçinin İranın ruhani lideri Ayətullah Əli Xamneyi və prezident səlahiyyətlərini icra edən Məhəmməd Möhbərlə görüşəcəyi də bildirilir və qeyd edək ki, ötən gün İbrahim rəisinin dəfn mərasim mayın 23-də olacağı ilə bağlı Məşhəd şəhərində keçirəcəyi ilə bağlı məlumatlar da açıqlanmışdı. Belə, digər məlumatlar nədən ibarətdir ki, Belarusun Fransadakı səfirliyi konsulluq fəaliyyətlərini, xidmətlərini göstərilməsi o prosesini dayandıracaq və bununla bağlı da diplomatik nümayəndənin saytında məlumat yerləşdirilib. Belarusun Fransadakı səfirliyi mayın 27-sindən iyunun 7-sinə dək konsulluq xidmətlərinin göstərilməsi prosesini dayandırılacağı haqda məlumat dərc edib. 2024-cü il mayın 27-sindən iyunun 7-sinə dək Belarusun Fransadakı səfirliyi tərəfindən konsulluq xidmətlərinin göstərilməsi məhdudlaşdırılacaq. Bu müddət ərzində vətəndaşların şəxsi qəbulu olmayacaq. Poçtla göndərilən müraciətlərə baxılmalı və dayandırılmalıdır. Bu barədə məlumat diqqətə çatdırılıb və təcili məsələlərlə bağlı diplomatik nümayəndəlik Belarusun Belçikadakı həmin o səfirliyi ilə əlaqə saxlamağı tövsiyə etdiyini bildirir. Və eyni zamanda da daşqınlar davam edir. Dünya ölkələrindəki daşqınlar, Braziliyada daşqınlar nəticəsində ölənlərin sayı 161 nəfərə çatdığı da bildirilir və Vyetnam parlamenti Tomala ölkəsinin yeni prezidenti seçib. Çünki bir neçə müddətdir ki, biz artıq bununla bağlı informasiyalar veririk. 2024-cü il dünya ölkələri sırasında belə deyək, prezident ili, prezident seçkiləri ili və parlament seçkiləri ili kimi belə deyək, tarixə düşüb və növbəti belə bir ölkə də Vyetnam oldu. Və eyni zamanda da digər məlumatlara keçmək istəyirəm ki, onlar da günün xəbərlərindən biridir. Fransada etirazlar davam edir və Yeni Kaledoniyada gedən həmin o etirazlara artıq Fransa prezidenti Emmanuel Macron demişdi ki, mən orada göndərəcəm və orada bəzi proseslər reallaşdıracaq sabitliyin təmin olunması istiqamətində. Lakin video görüntülər yayıldı ki, 100-dən çox insanın Yeni Kaledoniyaya daxil olaraq həmin o etiraz edən şəxsləri sərt şəkildə həm döyməsi, onlara xəsarət yetirməsi görüntüləri dünya mediası gündəmində diqqətə çatdırıldı. Niderland öz tələblərini Yeni Kaledoniyaya təxliyə etməsi ilə bağlı da xəbər var və bu barədə Krallığın Xarici İşlər Nazirliyinə istinadən xəbər veririk ki, Niderland öz təbəələrini Yeni Kaledoniyaya təxliyə etmək planları var və Niderland həmin o prosesdə, təxliyə prosesində Avstraliya və Yeni Zelandiyanın iqtidar orqanları ilə əlaqə saxlayır. Hər iki ölkə vətəndaşlarını təxliyə etmək üçün Fransanın dəniz ətrafı, belə deyək, ərazilər uçuşların təşkil edilməsinə başlayıb ki, öz vətəndaşlarını belə deyək, o ərazilərdən, həmin o etirazların keçirildiyi ərazilərdən təxliyə etsinlər. Çünki vəziyyət kifayət qədər gərginləşir, kifayət qədər
belə deyək, orada etirazlar davam edir və səngimir. Bununla bağlı informasiyalar dərc olunur. Və digər bir məlumat isə Bakı yollarındakı sıxlıq və tıxacla bağlıdır ki, onu da diqqətinizə çatdırmaq istəyirəm. Bakının bir sıra küçə və prospektlərində də sıxlığın olduğu müşahidə edilir və Daxili İşlər Nazirliyinin Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzinin ən son məlumatlarında bu küçələrin sayı 13 göstərilir. Bunlar Aeroport şosesi, Koroğlu metro stansiyası istiqaməti, Heydər Əliyev prospekti, Kənar yolu mərkəz istiqamət, Bakıxanov küçəsi, İnşaatçılar prospekti ilə kəsişmədən Dədə Qorqud parkı istiqamətinə gedən yolda hazırda sıxlığın olduğu bildirilir. Ziya Bünyadov prospekti, Bakı Olimpiya stadionunun qarşısından Əhməd Rəcəbli küçəsi ilə kəsişməyə qədər də sıxlıq var. Bakı-Sumqayıt şosesi, 20 yanvar metro stansiyası istiqaməti, eyni zamanda da digər istiqamətlərdə də sıxlığın olduğu bildirilir. Qısa fasiləmiz var. Qısa fasilədən sonra studiyadayıq. Dördüncü ildə ali təhsil müəssisələrinə qəbul imtahanlarının birinci cəhdi, ikinci və üçüncü ixtisas qrupları üzrə mayın 26-sında, birinci və dördüncü ixtisas qrupları üzrə iyunun 2-sində keçiriləcək. Onda qeyd edək ki, yeni tədris ilində iki yeni ali təhsil müəssisəsinin Qarabağ Universiteti və Türkiyə-Azərbaycan Universiteti fəaliyyətə başlaması qəbul ballarına təsir edəcək. Bəzi ixtisaslarda orta bal 1 və 2 bal belə deyə, arta bilər. Dövlət İmtahan Mərkəzinin mətbuat xidmətindən bax bununla bağlı məlumat verilib. Biz bu haqqda danışacağıq, mövzunu müzakirə edəcəyik. Lakin indi bağlanırıq yollarla bağlı ən son məlumatları almaq üçün Daxili İşlər Nazirliyinin Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzinə. Əməkdaşımız Nərgiz Cəbrəlova bizimlə birbaşa bağlantıdadır. Nərgin, sabahınız xeyir. Buyurun, söz sizdədir. Yollarda vəziyyət dəyişibmi? Salam Vəfa, hər vaxtınız xeyir. Bəli, hazırda biz Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindəyik. Hərəkətin intensiv olduğu küçə və prospektlərdə nəqliyyatın sıxlığı müşahidə olunur və həmin sıxlıq hal-hazırda da davam edir. Bu barədə daha ətraflı məlumatı Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırov verəcək. Salam, sabahınız xeyir. Buyurun, söz sizdədir. Salam, sabahınız xeyirli olsun. Hazırda 16 küçə prospektdə sıxlıq müşahidə edirik və bu küçə və prospektlər daha çox avtomobillərin intensiv hərəkət etdiyi küçə və prospektlərdir ki, ilk olaraq Cəlil Məmmədquluzadə və Bakıxanov küçəsinin deməli kəsişməsindəki yolla bağlı məlumat verim ki, hazırda burada hər iki istiqamətdə az da olsa sıxlıq müşahidə edirik. 8 noyabr prospektində də bir qədər əvvəl ciddi bir sıxlıq müşahidə etsək də, hazırda həm mərkəz istiqamətdə, həm də zıx şosesi istiqamətdə avtomobillərin rahat hərəkətini müşahidə edirik və bir daha sürücülərin diqqətinə çatdırım ki, həm 8 noyabr prospektinin müxtəlif hissələrində, həm də zıx şosesinin müxtəlif hissələrində deməli yolda təmir işləri aparılır və sürücülərimiz də yolda hərəkətdə olarkən diqqətli olsunlar. Digər bir məlumat, Alı Mustafayev küçəsi 3-cü mikroyon dairəsi istiqamətində, eləcə də Ziya Bünyadov prospekti istiqamətdə hazırda deməli metronun Koroğlu stansiyası istiqamətdə sıxlıq müşahidə edir. Tunelə doğru hətta nisbətən irəlidə avtomobillər dayanıblar. Hərəkət sürəti çox aşağıdır. Əks istiqamətdə isə deməli sıxlıq yoxdur. Heydər Əliyev prospektində də vəziyyət yaxşı deyil. Burada da həm əsas yolda, həm də sağ kənar yolda avtomobil sıxlığı müşahidə edirik. Ancaq buna baxmayaraq aşağı sürətlə də olsa avtomobillər yollarına davam edirlər. Əks istiqamətdə isə metronun Koroğlu stansiyası istiqamətdə vəziyyət yaxşıdır. Digər bir məlumat Bakı-Sumqayıt şosesi ilə bağlıdır. Bakı-Sumqayıt şosesində hazırda beynəlxalq avtovazalın qarşısında metronun 20 yanvar stansiyası istiqamətdə sıxlıq müşahidə edirik. Digər əks istiqamətdə isə sıxlıq yoxdur. Növbəti məlumat Tbilisi prospekti ilə bağlıdır. Burada həm
deməli metronun Rimyanvar stansiyası istiqamətdə, həm də əks istiqamətdə deməli intensiv hərəkət müşahidə edirik. Ancaq buna baxmayaraq sıxlıq yoxdur və avtomobillər aşağı sürətlə də olsa hərəkət edirlər. Sonuncu məlumatımız isə Ziyabinədo prospekti ilə bağlıdır. Ziyabinədo prospektində demək olar ki, bütün istiqamətlərdə intensiv hərəkət var, ancaq avtomobillərin deməli rahat hərəkətini müşahidə edirik və sıxlıq yoxdur. Təşəkkür edirəm Ömər bəy. Bəli, qeyd etdim ki, mənim müsahibim Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırov idi. O Bakıdakı yollarla bağlı ən son məlumatları bizə verdi. Hələlik bizdən bu qədər. Söz yenidən sizdədir. Vəfa, buyurun. Təşəkkür edirik Nərgiz. Çox sağ olun. Yollarla bağlı ən son məlumatları ötürdüyünüz üçün. Bəli, vurguladığımız kimi müzakirə mövzumuz məhz o təhsil mərhələsidir və 2024-cü ildə ali təhsil müəssisələrinə qəbul prosesidir ki, orada balların artırılması və s. istiqamətləri müzakirə edəcək və studiyamızın qonağı Dövlət İmtahan Mərkəzinin şöbə müdiri Xanlarzadədir. Xanlar, mənim salam, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Məlumatlara əsasən balların artırılması gözlənilir və hər 4 qrup üzrə. İstərdim bununla bağlı ətraflı məlumat verəsiniz. Ballar necə artırılacaq, hansı belə deyək, ixtisaslarda artırılacaq və nə qədər artırılacaq? Yox, balların artırılması bunu adlandırmaq bir qədər düzgün olmazdı. Ona görə ki, keçid ballarının formalaşması bu öz-özünə baş verən bu prosesdir. Keçid ballarının formalaşması bu asılıdır abituriyentlərin sayından, onların imtihan nəticələrindən, seçimlərindən və ayrılan qəbul planından. Yəni bax, bu amillər bəli keçid balının formalaşmasına təsir eləyir. Bəzən cəmiyyətdə belə bir fikir formalaşır ki, Dövlət İmtihan Mərkəzi tərəfindən həmin ballar aşağı salınır və yaxud da ki, yuxarı qaldırılır. Ancaq bu belə deyil. Dediyim həmin bu 3 amil keçid ballarının formalaşmasına təsir göstərir. Müsabiqə şərti bəli əvvəlcədən müəyyən olunur. Yəni müsabiqəyə hansı balla abituriyentlər daxil ola bilərlər. Tutaq ki, ümumi bizdə 200 baldır, imtahanın ikinci mərhələsindən minimal 100 bal toplayanlar, onlar ixtisas seçiminə buraxırlar, yəni müsabiqədə iştirak edirlər. Ancaq bu ballar necə formalaşacaq? Bax, bu dediyim amillər burada mühüm rol oynayır. Ona görə də mən abituriyentlərə tövsiyə edə bilərəm ki, bunun məntiqi, yəni bunun alqoritmi nədən ibarətdir? Bəzən müəyyən bir imtahanın nəticəsi açıqlanır. Həmin o imtahanın nəticəsinə əsasən yenə də fikirlər formalaşır ki, bu illəri ballar artacaqdır və yaxud bu illəri ballar azalacaqdır. Amma mütləq axıra qədər gözləmək lazımdır. Dövlət İmtahan Mərkəzi ixtisas seçimindən əvvəl abituriyentlərə bu seçim zamanı kömək etmək məqsədi ilə müəyyən statistik məlumatları təqdim eləyəcəkdir. Bizdə artıq qəbul imtahanlarının birinci mərhələsi, bu eyni zamanda cari il məzunları üçün buraxılış imtahanlarıdır. Bu imtahanlar başa çatıbdır, yəni onların nəticələri bəllidir. Bu imtahanlarda da yüksək bal toplayan bizim abituriyentlərimiz var. Xatırlayırsınızsa, mətbuatda da bu geniş işıqlandırılmışdı ki, bu il ilk dəfə olaraq buraxılış imtahanlarında burada maksimal 300 baldır. 53 nəfər ən yüksək nəticəni göstəribdir. Yəni, maksimal balı toplayıbdır. İndi bundan çıxış eləyərək belə fikirlər daha çox səslənir ki, əgər sənin nəticən yuxarıdırsa, ümumiyyətlə nəticələr yuxarıdırsa, bu o deməkdir ki, keçid balları yuxarı qalxacaqdır. Amma bunu sırf həmin imtahanda yüksək bal toplayanların, maksimal bal toplayanların sayını müəyyən etmək o qədər də düzgün olmazdı. Məsəl üçün, mən sizə hansısa bir statistik məlumat ayın 3-ü və 10-unda keçilən imtahanlarla bağlı deyə bilərəm ki, tutaq ki, ayın 3-ündə 14 nəfər idi, ayın martın 10-unda bu daha çox idi, 39 nəfər idi. İndi buradan belə qənaətə gəlmək olar ki, bu 39 nəfər toplayıbsa burada imtahan nəticələri daha yüksəkdir, daha yaxşıdır, sırf bu 39 nəfərə görə. Ancaq əslində belə deyil. Biz baxsaq martın 3-ündə 250 və daha yuxarı bal toplayanların sayına, orada haradasa 8%-dir, martın 10-unda 9%. Yəni, burada nəticələr bir-birindən o qədər də fərqlənmir. İndi ona görə də bunu mütləq gözləmək lazımdır ki, imtahanın ikinci mərhələsi də keçilsin. Qəbul imtahanının ikinci mərhələsi özdə iki
cəhd olacaqdır, abituriyentlərin iki şansı olacaqdır. Birini siz qeyd elədiniz may ayının 26-sında ikinci və üçüncü ixtisas qrupları, ayın növbəti ayın içində isə birinci və dördüncü ixtisas qruplarının abituriyentləri imtihan verəcəklər. Və sonra onların nəticələri toplanılacaqdır. Yəni bizdə maksimal olaraq 700 ballıq şkaladır. 300 bal birinci mərhələdən, 400 bal ikinci mərhələdən onlar toplaya bilirlər. Həmin o 700 ballıq şkala ki var, biz abituriyentlərin sayılarını verəcəyik. Tutaq ki, 500 və daha artıq bal toplayanların sayı nə qədərdir? 510 və daha artıq bal toplayanların sayı nə qədərdir? 10 ballıq intervallarla 150-dən başlayaraq 700-ə qədər biz həmin abituriyentlərin sayını təqdim eləyəcəyik. Bax, burada birinci nüansa fikir vermək lazımdır ki, və bunu ötən ilki həmin o abituriyentlərin sayına müqayisə eləmək lazımdır. Bu il çox olacaq, yoxsa az olacaq. Məntiq, belə deyək də, biz məntiqi bu işə yanaşsaq, əgər abituriyent sayı çoxdursa, onda o deməkdir ki, keçid balı daha yuxarı formalaşacaqdır. Sonra bizim dediyimiz ikinci amil plan yerləri ilə bağlı idi. Ki, plan yerlərinin sayı çox olanda keçid balı daha aşağı düşür. Yəni, abituriyent sayı bəli, tutaq ki, çox olacaq, eyni zamanda bu illəri ixtisas ərizəni təsdiq edən 85 min abituriyent var idi. Ötən illəri 80 min idi. Yəni, burada abituriyentlərin sayı deyək ki, çoxdur. İndi plan yerlərinə baxmaq lazımdır. İki yeni universitet fəaliyyətə başlayacaqdır və həmin universitetlərə də qəbul prosesi aparılacaqdır. Eyni zamanda digər universitetlərdə olan ixtisaslarda da bu illəri nəzərdə tutulur ki, plan yerlərinin sayı daha da artırılsın. Yəni, plan yerlərinin sayı artanda keçid balı aşağı düşəcək. Bizim birinci amilimiz deyirdi ki, keçid balı qalxa bilər. İkinci, tutaq ki, o təsir edən mexanizm, o bizə deyir ki, burada keçid balı aşağı düşə bilər. Yəni, bax, görürsünüz. İstənilən halda səbirli olub gözləmək lazımdır. Mütləq şəkildə. Bu qəbul sistemindəki dəyişikliklə bağlı da istərdim ki, bir növ məlumat verəsiz. Ali təhsil müəssisələrinə qəbul iki mərhələdə aparılır. Bunun birinci mərhələsi buraxılış imtahanıdır. İkinci mərhələsi isə blok imtahanı deyirlər buna abituriyentlər öz aralarında ki, hər üç bizdə qrupda, onlar hər dörd qrupda üç fəndən imtahan verirlər. Bu 2019-cu ildən, yəni bu format üzrə imtahanlar, ali təhsil müəssisələrinə qəbul imtahanları həyata keçirilir və burada hansısa bir indiki halda dəyişiklik nəzərdə tutulmur. Biz bir dəyişiklik eləyəndə ən azı 2-3 il qabaqcadan onun anonsunu veririk, onun məlumatını veririk ki, imtahana hazırlaşan abituriyentlər onlar daha yaxşı bu qəbul sistemini mənimsəsinlər. Həmin il üçün nəzərə alsınlar. Bəli. Burada ötən ildə tətbiq olunubdur. Ondan əvvəlki il birinci ixtisas qrupunda da var idi ki, iki alt qrup var. Məsələn, birinci ixtisas qrupunda riyaziyyat, kimya, riyaziyyat, informatika alt qrupları var. Üçüncü ixtisas qrupunda isə bu dil, tarix və dil, coğrafiya alt qrupları var. Əvvəlki sistemlərdə bu yox idi. Düzdür, ötən il artıq biz bunu tətbiq eləmişik. Burada abituriyentlər ondan tanışdılar. Tutaq ki, kimsə informatika yönümlü kompüter elmləri olsun, kompüter mühəndisliyi olsun, informasiya təhlükəsizliyi olsun. Bax, bu yönümdə gedirsə, onlar seçim eləyə bilirlər. Kimyadan deyil, informatikadan imtahanı verirlər və onun nəticəsi nəzərə alınır. Və yaxud da ki, hər iki alt qrupu seçmək istəyirlər. Biz ona da şərait yaradırıq ki, seçsinlər və yekun nəticədə topladıqları ballarla müsabiqədə iştirak eləsinlər. Eyni zamanda ikinci cəhd bizdə imtahanlar keçirilir. Yəni, qəbul imtahanlarının ikinci mərhələsi iki dəfə olur. Mən elə buradan anonsunu da onun vermək istəyirdim ki, biz imtahana buraxılış vərəqələrini qoyanda bəzən bizə müraciətlər daxil olur ki, biz vaxtında qeydiyyatdan keçə bilməmişik. Yəni, ali təhsil müəssisəsinə qəbul olmaq üçün mütləq əvvəlcədən qeydiyyatdan. Hər iki aktual problem. Bəli, bəli. Bunlar istər-istəməz bizə müraciətlər daxil olur. Kimsə bunu öz müəlliminə həvalə eləyir. Kimsə bunu hansısa bir internet klubda, kimsə hansısa bir sosial şəbəkələrdə çağırışlar eləyirlər ki, gəlin biz sizə qeydiyyat zamanı köməklik göstərək. Yəni, bax, bunu özünüz həyata keçirdiyiniz təqdirdə siz bilirsiniz ki, işinizi yerinə yetirmişsiniz. Amma kiməsə həvalə eləyəndə, əlbəttə ki, burada hansısa problemlərin ortaya çıxması, bəli, gecikmələr olur. Ona görə də mən indi abituriyentlərə müraciət eləmək istəyirəm ki, kimlərsə ola bilsin ki, birinci cəhddə qeydiyyatdan keçməmişdilər, hansısa bir səbəbdən. May ayının deməli 31-də yenidən biz ikinci cəhd imtahanı üçün qeydiyyata start verəcəyik. Ayın 17-sinə qədər davam eləyəcəkdir bu proses. Orada onlar yenə eyni qaydada ərizələrini təqdim eləyirlər və onu təsdiq eləyirlər. Ola bilsin ki, kimlərsə
hər iki cəhdə imtahanda iştirak elədi. Burada da biz baxırıq, siz özünüz seçə bilirsiniz. Yəni, hansı imtahandan daha yuxarı nəticə göstərmişsinizsə, o nəticəni götürürsünüz. Birinci mərhələdə buraxılış imtahandan üzərinə o avtomatik olaraq gəlinir və ümumi, deyək ki, neçə bal toplamışsınızsa, onun əsasında da siz müsabiqədə iştirak edirsiniz. Xanar müəllim, Qarabağla bağlı istərdim, Qarabağ Universiteti ilə bağlı biraz aydınlıq gətirək məsələlərə, eyni zamanda digər universitetlə bağlı ki, bu da abituriyentlər belə deyək, o sistemində, qəbul sistemində öz pozitiv tövbəsini verəcək. İstərdim bununla bağlı cavab verəsiniz. Buyurun. Əlbəttə, Qarabağ Universitetinin yaradılması bu çox mühüm bir addımdır. Həmin regionda hansısa bir ali təhsil müəssisəsinin fəaliyyət göstərməsi və orada açılan 6 fakültə, bilirsiniz ki, 6 istiqamət üzrə tədris prosesinin təşkil olunması nəzərdə tutulubdur və sentyabr ayının 15-dən etibarən orada tədris başlayacaqdır. Qəbul qaydaları necə olacaq? Eyni qaydada da tutaq ki, digər ali təhsil müəssisələrinə, abituriyentlər necə ki, müsabiqədə iştirak edirlər. Eyni zamanda indi o plan yerləri rəsmi olaraq Nazirlər Kabineti tərəfindən Dövlət İmtahan Mərkəzinə təqdim olunacaqdır ki, yəni orada hansı ixtisaslardır və hansı ixtisaslar üçün nə qədər qəbul planı ayrılıbdır. Və bunlar hamısı Dövlət İmtahan Mərkəzinin Abituriyent Jurnalının 4 saylı buraxılışında veriləcəkdir. Və siz orada artıq tanış ola biləcəksiniz ki, hansı mən ixtisas qrupu üzrə yerlərə, ixtisaslara müraciət edə bilərəm. Yeri orada gəlmişkən, təhsil... Qarabağ Universiteti ilə bağlı da belə bir fikir formalaşıb ki, orada ballar yüksək olacaq. Yəni, bu ifadə işlədilir. Buna təsir eləyən hansı fikirlərdir ki, belə deyək ki, sizdə təhsilat formalaşır, orada təhsil ödənişsiz olacaqdır. Hı-hı. Bu da istər-istəməz ödənişsiz ixtisaslarda həmişə onsuz da ballar yüksək daha yüksək formalaşır. Yəni, siz hansısa bir ödəniş eləmirsiniz. Sonra onun kampusu var, ayrıca hər bir tələbənin tutaq ki, orada yerləşməsi təmin olunacaqdır. Bax, bu da istər-istəməz abituriyentlərin seçiminə təsir göstərəcəkdir. Sonra yeni metodlarla onlar yeni tədris planları olacaqdır. Bu da abituriyentləri əlbəttə ki, o cəlb eləyir ki, orada tədrislərini davam elətdirsinlər, tədrisə orada başlasınlar. İlk məzunları olacaqlar, yəni bunun özü də bəlkə də onları gələcəkdə fəxr eləyəcəklər ki, biz ilk məzunlardan biriyik. Sonra oranın ümumiyyətlə təbiəti olsun, oradakı olan o şərait olsun, əlbəttə ki, bunlar hamısı ona pozitiv elə bir təsirlərdir. İstər-istəməz bu sənin seçimlərinə təsir göstərir. Hər bir orada tələbiyə bir notebookun verilməsi nəzərdə tutulubdur. Sonra onlara əlavə təqaüdlər veriləcəkdir. Hansısa bir tutaq ki, baldan yuxarı nəticə göstərənlər və oranı seçən deməli abituriyentlərə onlara güzəşlər olacaq ki, onlar daha da tutaq ki, sən ödənişsiz təhsil alırsan. Bir də əlavə hansısa bir təqaüd alırsan. Mən xatırlayıram, bir neçə il bundan əvvəl Elm və Təhsil Nazirliyi tərəfindən pedaqoji ixtisaslarla bağlı müəyyən bir layihələr həyata keçirildi ki, pedaqoji ixtisasları seçənlər, öz elektron ərizələrində birinci yerdə göstərənlər, sonra ora müəyyən tutaq ki, balla qəbul olanlara onlar yaxşı təqaüdlər verirdilər, ödənişlər eləyirdilər və bu da öz pozitiv təsirini bir neçə ildən sonra göstərdi. Məsəl üçün, 2 il bundan qabaq idi ki, riyaziyyat müəllimliyinin keçid balı birinci ixtisas qrupunda orada o hüququ üstələmişdi, hüquq düzdü 3-cü ixtisas qrupundadır. Adətən indi müəyyən ixtisaslar var ki, onlar prestijli sayılır, tibb olsun, sonra hüquq olsun ki, orada ən yüksək ballar formalaşır. Amma həmin o bir neçə il bundan əvvəl atılmış addımın nəticəsi idi ki, riyaziyyat müəllimliyi daha öndə idi. Dediyim kimi, bax, bu amillərin hamısı təsir göstərəcəkdir və orada əlbəttə ki, mən indi mətbuatdan müəyyən məsələlər dediyim kimi, hələ tam bizə rəsmi olaraq təqdim olunandan sonra biz bunu açıqlayacaq. Hardasa bir minə yaxın nəzərdə tutulub ki, orada tələbə qəbulu həyata keçirilsin. Təşəkkür edirik, Xanlar müəllim. Çox sağ olun. Sözünüzə qüvvət, həqiqətən də hər kəs üçün bir fəxirdir, qürurdur ki, işğaldan azad olunan ərazilərimizdə, o suverenliyimizin bərpa olunduğu ərazilərdə təhsil alsın və oradan elə məzun olsun. Çox sağ olun ki, suallarımızı ətraflı cavablandırdınız. Qeyd edim ki, studiyamızın qonağı Dövlət İmtahan Mərkəzinin şöbə müdiri Xanlar Xanlarzadə idi və biz onunla birlikdə bu ilki təhsil sistemindəki həm keçid ballarını, həm abituriyentləri narahat edən sualları, eyni zamanda bizim işğaldan azad olunan ərazilərimizdəki Qarabağ Universitetində necə o qəbulun reallaşdırılacağını və perspektivlər nədən ibarətdir? Bax, bunları müzakirə etdik.
İqtisadiyyat xəbərlərini bizim tarla mürəbbələri təqdim edir. 2024-cü ilin yanvar-aprel aylarında Muxtar Respublikada ümumi daxili məhsul istehsalı 424 milyon 762 min 800 manat olub. Naxçıvan Muxtar Respublikası Dövlət Statistika Komitəsinin məlumatına görə bu 2023-cü ilin müvafiq dövründəki göstəricidən 2,6% çoxdur. Bəhs olunan dövrdə əhalinin hər nəfərinə düşən ümumi daxili məhsul istehsalı 2% artaraq 905,9 manat olub. Həmçinin bu ilin yanvar-aprel aylarında Muxtar Respublikada 171 milyon 191 min 800 manatlıq sənaye məhsul istehsal edilib ki, bu da ötən ilin müvafiq dövründəki göstəricini 10,9% üstələyib. İdman xəbərlərini Azərsüd təqdim edir. Güləş üzrə 23 yaşlıların Avropa çempionatı davam edir. İkinci yarış gününün axşam seansında Yunan-Roma güləş üzrə 55, 63, 77, 87 və 130 kilogramda medalçılar müəyyənləşdirilib. Millimiz hesabına 2 qızıl və 2 bürüncü medal yazdırıb. Rəşad Məmmədov Ukraynalı İvan Stefanskiyə 7-0 hesabı ilə qalib gələrək medal hesabımızı açıb və fəxri kürsünün 3-cü pilləsinə yüksəlib. Ziya Babaşov gərgi mübarizə şəraitində keçən final qarşılaşmasında Moldovalı Vitalini minimal fərqlə üstələyərək Avropa çempionatının qalibi olub. Xasay Həsənli də ona bəslənən ümidləri doğruldub. Gündüz seansında təsəlli verici görüşdə Rumıniyalı Patrik Gordonun mübarizədən kənarlaşdıran Laçın Vəliyev son qarşılaşmada Belaruslu rəqibinin də öhdəsindən gəlməklə növbəti analoji yarışda bürüncü medal qazanıb. Birləşmiş Ərəb Əmirliklərinin paytaxtı Əbu Dabidə keçirilən dünya çempionatında qızıl medal qazanan Azərbaycan cüdoçusu Hidayət Heydarov vətənə dönüb. İdmançını Heydər Əliyev beynəlxalq aeroportunda Azərbaycan Cüdo Federasiyasının nümayəndələri, media mənsubları, azərkeşlər, idmançının yaxınları, ictimaiyyət nümayəndələri qarşılayıblar. İdmançı jurnalistlər açıqlamasında bildirib ki, hədəfim Paris 2024-də qızıl medal qazanmaqdır. Bütün Azərbaycan xalqının dəstəyini gördüm. Hamı mənə dəstəkləyirdi. Qələbəmə mənlə bir yerdə şərik oldular. Sağ olsunlar. Bu günlərim Mehriban xanımın da paylaşımını gördüm. Bu mənə özü bir motivasiya oldu. Çox sağ olsun. Bu yolda mənə kömək olan İdman Nazirliyi, bizim Cüdo Federasiyamız, başda da Elnur Məmmədli olmaqla hamısına çox sağ ol deyirəm ki, onlar məni bu yolda kömək oldular və mən bu günlərim Avropa və Dünya çempionu oldum. İnşallah ki, növbəti hədəfimiz İyulda Paris Olimpiadasıdır, 2024. Əlbəttə ki, həmin medaldan olacaq. Qızıl medalı oradan götürəcəyik. Sadəcə səbirli olub, eyni qaydada necə bura hazırlaşmışdıq. Olimpiadada elə hazırlaşma lazımdır. Qeyd edək ki, Hidayət Heydarov 11 ildən sonra Azərbaycana yenidən qızıl mükafat qazandırıb. Bugün Başnazir Əli Əsədov İrana səfər edəcək. Prezidentin tapşırığına uyğun olaraq Başnazir Əli Əsədovun rəhbərlik etdiyi nümayəndə heyəti Seyid İbrahim rəisinin, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın və digər müşahidə edən şəxslərin helikopter qəzasında faciəli sürətdə həlak olmaları ilə əlaqədar Tehran şəhərində keçirilən rəsmi anım mərasimində iştirak edəcək. Nümayəndə heyətinə Xarici İşlər Naziri Ceyhun Bayramov, Milli Məclisin Azərbaycan-İran parlamentlərarası əlaqələr üzrə işçi qrupunun üzvləri və digər rəsmi şəxslər daxildir. Almaniyanın Rosenburg şəhərində keçirilən karatedo üzrə Avropa çempionatında medal qazanan karatiçilərimiz vətənə qayıdıblar. Müzik
Sloveniyada yekunlaşan Fudokan üzrə böyüklər arasında 27-ci Avropa çempionatı. Uşaqların isə Avropa kubokunda uğurla çıxış edən milli komandamızın üzvləri vətənə qayıdıblar. Təmsilçilərimiz ümumilikdə 8 medal qazanıblar. Mükafatlardan 3-ü qızıl, 5-i bürüncdür. Böyüklər arasında bütün rəqiblərini üstələyən Vahid Həsənovla Kamran Heydərzadə fəxri kürsünün zirvəsinə qalxıblar. Uşaqlar arasında Mövlan Məmmədli baş mükafata yələnib. Yarışdan qabaq əlbəttə ki, təlim məşq toplanışlarına başlamışdıq. Misallarına hazırlaşırdıq. Əlbəttə ki, hazırlıqlar yaxşı getdi. Çempion olmama əmin idim. Çoxlu məşqdə əziyyət çəkdi. Allah da bəhrəsi verdi. Şükür olsun ki, vətən əli boş yerə dönmədi. İstədiyimiz qızımı da layiq görürük. Gənclər arasında İsmail İbrahimli ilə Şəhriyar Behbudzadə, yeniyetmələrdən Leyla Abdullu və Rəşidə Qafarlı, uşaqlardan isə Mənsumə Məmmədli bürünç medal qazanıb. Yarışdan əvvəl təbii ki, hazırlaşdıq. Baş məşqçi Aqil Sultanovun rəhbərliyi altında idmançılarımız daha yaxşı hazırlaşdırıldı yarışa və eyni zamanda onların qalib olması üçün psixoloji cəhətdən də idmançılarımız təbii ki, hazırlanırdı. Sadəcə burada biraz şans məsələsi var və təbii ki, idmançılarımızın hər birindən yüksək nəticə gözləyirdik. Amma nəzərə alsaq ki, onların rəqibləri də çox güclü idmançılar idi və onlar üçün də düşünürəm ki, gələcəkdə bu qızıl medal qazanmaq üçün, daha böyük nəticələr qazanmaq üçün bir təkan olacaq. Yəni, həmişə qalib olmaq olmaz. Növbəti yarışımız inşallah İspaniyada olacaq, dünya çempionatı olacaq, oktyabrda İspaniyanın Cambridge şəhərində olacaq. Artıq indidən ora hazırlaşacaq və yayda bizi Fudokan üzrə beynəlxalq seminar İtaliyanın Rimini şəhərində gözləyir. Buradakı iyul ayında olacaq. Abava çox gözəl idi, yəni həmişə olduğu kimi birinci dəfə deyil. Abava çox gözəl idi, yəni uşaqların çoxu deyir ki, biz birinci yer qazanacaq, belə olacaq, elə olacaq. Amma elə oldu ki, bəzi bir məqamlar oldu, hakimin səhvləri olur və yaxud da özlərinin səhvləri də oldu. Yəni, haradasa belə bir nəticə ilə gəldi ki, 3 qızıl, 5 bürünc medalla inşallah Azərbaycana döndük. Nəticəni orta, belə yaxşı ola bilərdi, orta dəyərləndirdi. Yenə deyirəm, yarı hakim, yarı uşaqlarımızın, idmançılarının özünün biraz səhvləri, yəni belə orta hesabla belə götürdük. Xatırladaq ki, komandamız səfərə Dünya Fudokan Federasiyasının Azərbaycan üzrə rəsmi nümayəndəsi Vüsal Abdullazadə və nümayəndəliyin vitse-prezidenti, həmçinin baş məşqçisi Aqil Sultanovun rəhbərliyi altında 11 idmançı ilə yollanıb. Efirimizi iqtisadiyyat xəbərləri ilə davam etdiririk. Dünya bazarında Azeri Light markalı Azərbaycan neftinin bir barelinin qiyməti 0,72 dollar azalaraq 84 dollar 2 sent təşkil edib. Bu barədə neft bazarındakı mənbə məlumat verib. Hərajların nəticələrinə görə Brent markalı neftin iyul futurelərinin qiyməti 82 dollar 31 sent olub. Azərbaycanın bu ilki dövlət büdcəsində bir barel neftin orta qiyməti 60 dollardan hesablanıb. London qitələrarası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixracına dair 2024-cü ilin iyul müqaviləsinin dəyəri 0,72% azalaraq 1 barelə görə 82 dollar 24 sent təşkil edib və New Yorkun MTə birjasında bu ilin iyununda ixrac edilməklə WTI markalı neftin 1 barelinin qiyməti isə 0,68% azalaraq 1 barelə görə 79 dollar 26 sentə bərabər olduğu bildirilir və New Yorkun MTə birjasında qızılın bir troya unsiyasının qiyməti 0,41% azalaraq 2439 dollara bərabər olub və COMEX-də gümüşün bir unsiyasının qiyməti isə 0,52% azalaraq 31 dollar 91 sentə bərabər olub və Mərkəzi Bankın bugünə olan rəsmi valyuta məzənnələrində açıqlanıb. Bunu da təqdim edirik. ABŞ dollarının məzənnəsi dəyişib.
dəyişməyərək 1 manat 70 qəpik müəyyən edilib. Avro manata nisbətdə ucuzlaşıb. Dəyəri 0,4% azalaraq 1 manat 84 qəpik olub və Rusiya rublunun məzənnəsi isə 1,1% artaraq 1000 rubl 18 manat 90 qəpikdən mübadilə edilir və hazırda həmin o rəqəmlər bizim monitorlarımızda təqdim olunub. Və indi isə keçmək istəyirəm digər məlumatlara, digər xəbərlərə ki, bu da müzakirə olunur region mediasında. Sovet İttifaqının dağılmasından sonra post-sovet ölkələr arasında həmin illərdə məruz qaldığı sıxıntılara və repressiyalara görə dövlətdən təzminat almayan yeganə kilsə Erməni Apostol Kilsəsi olmuşdu. Bunu Erməni Apostol Kilsəsinin Tavuş Yeparxiyasının primatı vətən üçün Tavuş Hərəkatının lideri arxiyepiskop Baqrat Qassanyan bəs ötən gün keçirilən Müqəddəs Ana Kilsəsinin həyətində günün yekunlarına belə deyək o dair bəyanatında deyib. Bu Erməni Apostol Kilsəsinin bir qəpik də almadığını, dövlətə yük olmaq üçün könüllü olaraq kompensasiyadan imtina etdiyini vurğulayıb. Və Qastanyanın sözlərinə görə məs post-sovet ölkələrində, hətta keçmiş sosialist düşərgəsi ölkələrində, belə məsələn, Rumıniyada hələ də sovet dövründən dəymiş itkilərə görə dövlət kilsəyə müəyyən məbləğdə həmin o kompensasiyanı ödüyür, lakin Ermənistan bu kompensasiyadan geri çəkilib. Yaxşı, onda bəs sual olunur ki, kilsə onda necə fəaliyyətini davam etdirirdi? Burada elə bir mənalı şəkildə yenə gəlib eyni nöqtədə dayanırıq ki, Nikol Paşinyan bir müddət əvvəl demişdi ki, heç o kilsə yadınıza düşmürdü, heç ora getmirdiniz, heç ibadət etmirdiniz. İndi necə oldu ki, Tavuşdakı kilsə müzakirələrə səbəb oldu? Və elə buradan da məlum olur necə olduğu ki, bu da Ermənistan mediasında əsas gündəmə çevrilib. Ermənistan parlamentinin spikeri isə Alen Simonyan hesab edir ki, yaxın vaxtlarda Erməni Apostol Kilsəsinin vergiyə cəlb edilməsi məsələsini müzakirə etmək lazımdır. Və o deyir ki, vergiyə cəlb edilməsi məsələsi dəfələrlə qaldırılıb. Bu qınaqlara Müqəddəs Eçməyəcin ana taxtı cavab verib ki, onlar vergi ödəyirlər. Lakin kilsə təhsil, sosial və xeyriyyəçilik fəaliyyətinin xarakterinə görə müəyyən növ vergilərdən azaddır. Kilsə o əmlak vergisi var ki, məhz onu ödəmir. Bununla belə mənəvi o mərkəzlərin qorunması və təkmilləşdirilməsi üçün dövlətdən vəsait almır. Simonyan parlamentdə çıxışı zamanı deyib ki, emosiyalarımızla, tariximizlə oynamağı dayandırın və onsuz da siyasətə belə deyək, qarışın, gedin, elə diasporadan pul yığın, şam və digər içkilər, şərab satın, restoranlara sahib olun və vergi ödəməyin. Parlamentlə indi kilsə arasında da fərqli fikirlər ortaya çıxır və Alen Simonyan birbaşa olaraq kilsəni restoranların, həmin o məclislərin saxlanılmasında, müəyyən proseslərdə, müəyyən ərzaqların satıb alınmasında ittiham edir. Və indi deyir ki, yaxşı, onda elə kilsəni qoyun bir kənara, dini atın bir kənara və gəlin elə siyasətə qarışın. Və Simonyan vergi ödəyən din xadiminin sadə iş adamından üstün olmasının səbəbini anlamaq istədiyini də vurğulayıb və deyib ki, mənim üçün iri vergi ödəyiciləri Ermənistanın təhlükəsini maliyyələşdirən ən vacib insanlardır. Simonyan həmçinin etirazçıların İrəvandakı bütün ermənilərin Katolikosunun o iqamətgahının ərazisinə, Müqəddəs Ana Kilsəsinin həyətinə toplaşmasından da narazı olduğunu bildirib. Qeyd edək ki, Vətən üçün Tavuş Hərəkatının lideri hər gün Müqəddəs Ana Kilsəsinin həyətində vətəndaşlarla görüşlər keçirərək ötən günün nəticələrini, eləcə də növbəti planları təqdim edir. Kilsənin özündə heç bir siyasi söhbət olmayıb və Qastanyan buna yer olmadığını qeyd edib. Yəni deyir ki, biz din xadimləriyik, keşişlərik, rahiblərik, biz kilsənin daxilində yox, xaricində həmin o toplanışları həyata keçiririk və söhbətlər aparırıq. Buradan da Qastanyanın fikrincə kilsə siyasətin bir parçası olmur. Və Azərbaycanla növbəti delimitasiya mərhələsinin hansı sahədə aparılacağı barədə hələlik məlumat yoxdur.
Digər bir xəbər isə məhz bununla bağlıdır. Bunu parlamentdə jurnalistlərlə söhbətdə spiker Alen Simonyan deyib. Məndə belə bir məlumat olmadığını bildirib və Simonyan vurğulayıb ki, Kirans kəndi ərazisində mövcud demarkasiya xəttinə yenidən baxılmayacaq. O qeyd edib ki, hüquqi nöqteyi nəzərdən bu yanlış olardı. Çünki o tərəfdə 25 ev bizdə qalacaq. Biz özümüzü təkcə bu hissə ilə məhdudlaşdırmaq fikrində deyilik. Biz bütün sərhədi keçməliyik. Ola bilsin ki, onlar tərəfindən müəyyən hərəkətlər olsun, amma biz əraziləri Ermənistana verə bilmərik və onlardan heç nə almağı gözləmirik. Ona görə də biz deyirik ki, sərhəd hara gedir, o hara gedir. Simonyan bax bu cür bildirib və məhz spikerin sözlərinə görə davam edən proses yekun sərhədin müəyyənləşdirilməsi üçün zəmin yaradır. Xatırladaq ki, mayın 15-də iki ölkənin sərhədində Ermənistan və Azərbaycan başnazirlərinin müavinləri Mer Qriqoryan və Şahin Mustafayevin sədrliyi ilə delimitasiya komissiyalarının 9-cu iclası keçirilmişdi və nəticədə 1976-cı ilin xəritələri əsasında bir sıra yaşayış məntəqələri arasında bilavasitə sərhədin delimitasiyasını təsvir edən protokol imzalandı. Komissiyaların qərarına əsasən 33 il ərzində əlçatmaz olan 25 hektara yaxın əkin sahəsi kəndə qaytarılacaq. Bununla belə Ermənistanı Gürcüstanla birləşdirən yolun, yəni məsələn o 2-3 ay ərzində həll olunacağı vəd edilir həmin o prosesin. Həmin o kiraz sakinlərinin bəzi evlərinin köçürülməsi ilə bağlı problem də ortaya çıxıb. Dövlət vətəndaşlarının əmlakının itirilməsi nəticəsində dəymiş ziyanı əmlak və ya maliyyə vəsaiti hesabı buna ödəmək niyyətində olduğunu da bildirir. Və digər bir xəbəri də təqdim etmək istəyirəm ki, Ermənistan hökuməti Ağsaqqallar o şuralarının könüllü əsasında fəaliyyət göstərən bələdiyyə strukturundan söhbət gedir. Həmin o strukturun üzvlərinin fəaliyyətini məhdudlaşdırmağı təklif edib. O cümlədən dövlət qulluğu haqqında qanuna dəyişiklik qəbul olunarsa, o zaman icma Ağsaqqallar şurasının üzvləri dövlət orqanlarında işləyə bilməyəcəklər. Müvafiq layihəni parlamentdə Ədliyyə Nazirinin müavini Karen Karapetyan təqdim edib. Mülki müqavilə hökumət fraksiyasının deputatı Sisak Qabrielyan bu düzəlişləri ədalətsiz hesab edib. Çünki Ağsaqqallar şuralarında əmək haqqı alınmır və insanlar hansısa yolla çörək pulu qazanılmamalıdır. İnsanlar necə yaşaya bilər ki, biz onları özəl sektorda işləməyə məcbur edirik ki, bu korrupsiya riskləri yaratmır. Bax, bu cür Ermənistan mediasında müzakirə olunan əsas istiqamətləri təqdim etdik. İndi isə məlumat verdiyimiz kimi İranın prezidenti İbrahim Rəisinin, Xarici İşlər Naziri Abdullahyanın və digər nümayəndə heyətlərinin olduğu helikopter qəzasında faciəvi şəkildə həlak olmasından sonra artıq bir sıra ölkələr başsağlığı verdilər və ötən gündə prezident İlham Əliyev də İranın Azərbaycandakı səfirliyinə getdi və o xatirə dəftərinə öz sözlərini yazdı. Eyni zamanda İran xalqına, İran dövlətinə də başsağlığı verdi. Hazırda biz bağlanırıq Azərbaycanın İrandakı səfirliyinə. Səfirliyin önündə əməkdaşımız var, Nərgiz Cəbrayılova. Sözü ötürürük Nərgizə. Nərgiz, buyurun, söz sizdədir. Bəli, Vəfa, İranda elan olunan 5 gün matəmdən sonra bir çox səfirliklərdə, Azərbaycanın səfirliyində də məhz xüsusi bir güşə yaradılıb, kadrlardan da gördüyünüz kimi. Ziyarətçilər səfirliyin inzibati binası önünə gələrək ehtiram əlaməti olaraq gül dəstələri düzür. Qeyd edim ki, İranın Azərbaycandakı səfirliyində helikopter qəzasında həlak olanlarla bağlı xatirə kitabı açılıb. Bunu da xatırladım ki, mayın 19-da İran prezidenti İbrahim Rəisini daşıyan helikopter İran-Azərbaycan sərhədli yaxınlığındakı Varzigan şəhəri yaxınlığında sərt eniş edib. Qəzada prezident helikopterinin bütün sərnişinləri və ekipaj üzvləri həlak olub. Qəza zamanı İbrahim Rəisi ilə yanaşı İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan, Şərqi Azərbaycan vilayətinin general qubernatoru Malik Rəhməti və Təbrizin imamı Məhəmməd Əli Haşimi də həyatını itirib və onu da qeyd edim ki, İranın müxtəlif şəhərlərində ölkə prezidenti İbrahim Rəisi və onunla birlikdə helikopter qəzasında həlak olan hökumət nümayəndələri ilə vida mərasimi keçirilir. Bəli,
Onu da qeyd etmək istəyirəm ki, İranın prezidenti ilə vida mərasimi sabahları baş tutacaq Məşəd şəhərində. Hələlik bizim İran səfirliyinin önündən çatdıracaqlarımız bu qədər. Söz yenidən sizlədir. Buyurun, Vəfa. Təşəkkür edirik, Nərgiz. Son məlumatları ötürdüyünüz üçün yeri gəlmişkən bir daha qeyd edək ki, Əli Əsədov Tehranda keçirilən rəsmi anım mərasimində iştirak edəcək və bununla bağlı da Nazirlər Kabinetindən artıq məlumat da verilib və bildirilir ki, mayın 22-sində Azərbaycan Respublikası Prezidentinin tapşırığına uyğun olaraq Başnazir Əli Əsədovun rəhbərliyi etdiyi nümayəndə heyəti İran İslam Respublikasının Prezidenti Seyid İbrahim Rəisinin Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın və digər müşahidə edən şəxslərin helikopter qəzasında faciəli sürətdə həlak olmasından sonra Tehran şəhərində keçirilən rəsmi anım mərasiminə qatılacaqlar və nümayəndə heyəti Xarici İşlər Naziri Ceyhun Bayramov, Milli Məclisin Azərbaycan-İran Parlamentləri Arası Əlaqələr Qrupunun üzvləri və digər rəsmi şəxslərin olduğu da bildirilir. Və bir məlumatı da diqqətinizə çatdırmaq istəyirəm ki, bu da müzakirə olunur. 4 nəfərin zəhərlənməsi ilə bağlı olan, faktla bağlı olan araşdırma aparıldığı barədə Baş prokurorluqdan məlumat verilib və məlumata əsasən daxil olmuş sorğulara cavab olaraq bildirilir ki, mayın 21-də Sumqayıt şəhərində ana və 3 az yaşlı övladın dərman zəhərlənməsi diaqnozu ilə xəstəxanaya yerləşdirilməsi faktı ilə bağlı Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır və bununla bağlı da elə onda qeyd edək ki, mütləq şəkildə Real televiziyası da münasibət bildirəcək, daha doğrusu araşdırma aparacaq və daha dolğun məlumatları izləyicilərimiz çatdıracaq. Belə, qısa fasilədən sonra yenidən studiyadayıq. Bugün Prezident yanında Əf Məsələləri Komissiyasının yekun iclası keçiriləcək. İclasda bir sıra müraciətlərə və təşkilatı məsələlərə də baxılacaq. Toplantının sonunda baxılan müraciətlər ümumiləşdirilərək müvafiq qaydada təqdim olunacaq. Və qeyd edək ki, bu il indiyədək komissiyanın 5 iclası keçirilib və ümumilikdə 500-dən çox müraciətə baxılıb və bu haqda danışacaq. Studiyamızın qonağı Əf Məsələləri Komissiyasının üzvü Əlməmməd Nuriyevdir. Əlməmməd müəllim, salam, xoş gəlmisiniz. Salam, xoş gördük. Təşəkkür edirik. Bugün iclas keçiriləcək, yekun iclas olacaq və həmin iclasda müzakirə olunacaq məsələlər də daxil olmaqla yekun rəyin verilməsi gözlənilir. İstərdim ki, bu iclasa keçməzdən öncə bundan əvvəl keçirilən iclaslara diqqət çəkək. Neçə müraciət daxil olunub və neçə müraciətə baxılıb belə deyək və nəticələr nədən ibarət olunub? Buyurun. Bugünə qədər sizin qeyd etdiyiniz kimi 5 iclasımız olmuşdu və bugün növbəti iclas gözlənilir. İndiyə qədər 500-dən artıq müraciətə baxılmışdır. Bütövlükdə müraciətlərin sayı əlbəttə ki, daha çox olmuşdur. Çünki bizim Prezident Administrasiyasının hüquq mühafizə orqanları ilə iş şöbəsi, nəfs sektoru və Əf Komissiyasının katibliyi daimi olaraq işləyir, fasiləsiz işləyir və daxil olan müraciətləri emal edir. Hər bir müraciətlə bağlı müvafiq araçların hazırlanması ilə bağlı rəylər, sənədlər toplayır. Ona görə də desək ki, il ərzində daimi olaraq fasiləsiz fəaliyyət göstərir nəfs sektoru və ora yüzlərlə, bəzən minlərlə müraciət daxil olur. Amma bəzi hallarda bu müraciətlərin bir çoxu həm əfv etmə haqqında əsasnamənin tələblərinə uyğun olmur. Ona görə onlar baxılmamış saxlanır. Bəzi hallarda isə ümumiyyətlə Əf Komissiyasının mandatına uyğun olmayan müraciətlər olur. Ona görə o müraciətlər də aidiyyatı üzrə göndərilir. Ona görə biz desək ki, bütövlükdə minlərlə müraciət daxil olur. Amma bu il indi müraciətlər qeyd etdiyimiz kimi artıq 500-dən artıq müraciətə baxılmışdır və bugün növbəti iclasımız keçirilir. Bu iclasda da müraciətlərə baxılacaqdır və ola bilsin ki, yeni növbəti bir iclasımız da ola bilər. Hər halda bu hər şeydən əvvəl baxılan müraciətlərə... Aha, ola bilsin ki, bu son iclas olmasın. Ola bilsin, son iclas olmasın, amma son iclas da ola bilər. Hər halda daxil olan müraciətlər hamısı emal olunmuşdur, müvafiq arayışlar hazırlanıb, təqdim olunur Əf Məsələləri Komissiyasının sədrinə və o da müvafiq qaydada Əf Komissiyasının üzvlərinə. Və bu müraciətlərə Əf Etmə Komissiyasının haqqında əsasnamənin tələblərinə uyğun olaraq baxılır.
Hər bir daxil olan müraciət geniş ərtərəfli tam araşdırılır. Geniş müzakirə mühiti var. Elə bir platformadır ki, Əfqamisiyası. Burada çox geniş pluralizm şəraitində bir müzakirə mühiti var. Və demək olar ki, hər bir müraciət ətraflı bir müzakirə predmeti olur. Bəzən hallarda bizim iclaslarımız 3 saat yarım çəkir, 4 saat çəkir. Və bu da onu göstərir ki, burada müzakirə mühiti, pluralizm tam olaraq tətbiq olunmaqdadır. Çünki Əfqamisiyası üzvləri prezidentin həmin şəxslərə olan eytimadını eytimadıdır və eyni zamanda bu eytimad doğrultmalıdır. Həm də bu, böyük bir məsuliyyətdir. Çünki hər bir müraciətin arxasında talilər vardır. Bu talilər həm həmin şəxsin bütövlükdə ətrafına, ekosisteminə təsir göstərir, həm də bütövlükdə ölkədə mühitə, ictimai-siyasi mühitə, eyni zamanda kriminal mühitə də təsir göstərmək imkanlarına malik olur. Ona görə bu müraciətlər diqqətlə araşdırılmalıdır. Eyni zamanda hər bir müraciətə baxanda ondan bağlı müvafiq rəylər hazırlanır ki, biz onu da düşünürük ki, Əfv Komissiyası olaraq bütöv olanda bir müəyyən mesajlar var. O mesajları da cəmiyyətə çatdırmaq lazımdır. Bu mesajlar nədir? Bu mesajların arxasında hər şeydən əvvəl yeni şansın verilməsidir həmin şəxsə, müraciət etmiş şəxslərə. Və eyni zamanda onun cəmiyyətin, bütövlükdə ailəsinin, yaxınlarının inkişafında iştirakına yeni bir şansın tanınmasıdır. Eyni zamanda digər tərəfdən həm də bu odur ki, həmin şəxslər gələcəkdə bir daha belə bir cinayətə yol verməsinlər. Yəni, bu, onlara tanınan şansı düzgün doğru qiymətləndirsinlər. Prezidentin onlara tanıdığı şansı düzgün qiymətləndirsinlər. O baxımdan da Əfqamisiyası xüsusilə böyük həm ictimai, siyasi, həm də mənəvi tərəfləri vardır. Çünki Əfqamisiyasının əsasında mərhəmət, qayğıkeşlik, humanizm prinsipləri dayanır və dövlət və prezidentimiz hər zaman humanizm, mərhəmət prinsiplərini özünün fəaliyyət prinsiplərinin əsaslı hesab edir və bu baxımdan da qeyd etməliyim ki, indiyə qədər bütövlükdə 69 əfsər ancamı olmuşdur və biz 70-ci əfsər ancamını gözləyirik, belə deyək, və bu illər ərzində də 9700 nəfərdən artıq şəxsə bu əfsər ancamları şamil edilmişdir. Əfsər ancamları nəticəsində nə baş vermişdir? Bir çox şəxslərin cəzası azaldılmışdır, başqa daha yüngül cəzə ilə əvəz edilmişdir. Bir çoxlar isə cəzasının qalan hissəsini azaldılmışdır və ailələrinə qovuşmuşdur. Bu, üst-üstə belə deyək ki, 100 minlərlə şəxsin sevincidir. Əgər bütöv bu illər 95-ci ildən bu günə qədər götürsək, bu əfsər ancamlarının 30-u Ulu Öndər tərəfindən verilmişdir. 36-sı isə hörmətli prezidentimiz Böhtərəm İlham Əliyev tərəfindən verilmişdir. Və şübhəsiz ki, əfsər ancamları bütövlükdə, cəmiyyətdə həm də cəza siyasətinin məqsədlərini də özündə etibadır. Azərbaycanın cəza siyasəti humanistləşmək əsas prinsiplərindən biridir və biz ötən illər ərzində baxsaq görərik ki, həm cinayət məcəlləsində edilmiş dəyişikliklər, həm bütövlükdə cənab prezident tərəfindən qəbul edilmiş fərman sərəncamlar, qanunlar, imzalanmış qanunlar, məhkəmə hüquq istatlarının dərinləşdirilməsi haqqında cənab prezidentin fərmanı, bütün bunların əsas mərkəzində Azərbaycan vətəndaşı dayanır. Məhkəmə hakimiyyətinin müstəqilliyi dayanır. Rezim, humanizm, mərhəmət prinsiplərinin əsas, belə deyək ki, cəza siyasətinin əsasında dayanabilir. Amma eyni zamanda cəzanın da labidliyi prinsipi dayanır. Çünki istənilən şəxs əgər cinayət əməlinə yol vermişsə, cəzanın labidliyi prinsipinin çox mühüm əhəmiyyəti vardır. Əks halda bilirsiniz, əgər edilmiş əmələ görə, cinayət əməlinə görə cəza verilmirsə, onda bütövlükdə cəza siyasəti iflasa uğraya bilər. O baxımdan da bizdə bütün bu məsələlər, o tarazlığın və eyni zamanda dövlətin ali məqsədlərinin, qanun aliliyin təmin edilməsi, insan hüquq və azadlıqlarının təmin edilməsi istiqamətində göstərilən fəaliyyətlər bütövlükdə bax bu dediklərimin bariz bir nümunəsidir. Əlbəttə bəyəm, siz cəza siyasətindən danışdınız və niyəsə belə bir düşüncə var ki, hər kəs o, biz bilirik ki, müəyyən kriteriyalar var ki, o kriteriyalar çərçivəsində həll olunur və həmin şəxslərə şamil olunur. Kimlərə şamil olunub bu dəfə və daha çox hansı istiqamətdə fəaliyyətiniz olub? Bax, ondan istərdim məlumat verəsiniz. Ümumiyyətlə, cənab prezidentin siyasəti, bütövlükdə əf hüququn həyata keçirməsində əsasında söylədim ki, mərhəmət, humanizm prinsipi, ədalət prinsipi dayanır. Və ilk növbədə də humanizm, mərhəmət prinsipi. Və eyni zamanda əf etmə komissiyasının əsasnaməsi var. Əsasnamədə
əplə, əp tətbiqi ilə bağlı kriteriyalar, meyarlar müəyyənləşdirmişdir. Bu meyarlar nədir dövlükdə, hansı və müraciətlərə baxarsan nələr diqqət alınır? İlk növbədə edilmiş cinayətin ictimai təhlükəlilik dərəcəsidir. İctimai təhlükəlilik dərəcəsi nədir cinayətin? Hər şeydən əvvəl cinayət ağır cinayətdir, xüsusilə ağır cinayətdir. Nə qədər, belə deyək ki, cəmiyyətdə əks-səda yaratmışdır. Nə qədər cəmiyyətdə və cəmiyyətdə möhkəmlənən münasibətlərə zədə vurmuşdur. Nə qədər, belə deyək ki, ziyan dəymişdir. Bütün bunlar əsas məsələlərdən biridir ki, o ictimai təhlükəlilik dərəcəsini müəyyənləşdirir. Əlbəttə ki, elə cinayətlər var ki, xüsusilə ağır cinayətlərdir. Dövlət əleyhinə olan cinayətlərdir. Terrorizmdir. Çoxlu sayda insanların qətlə yetirməsi ilə bağlı olan məsələdir. Narkotik maddələrin qanunsuz dövriyyəsi ilə bağlı olan məsələdir. Heç şübhəsiz ki, bu tipli, bu kateqoriyada olan cinayətlərlə bağlı cinayət etmiş şəxslərin müraciətlərinə diqqət daha həssasdır, daha diqqətli yanaşılır, daha ətraflı, detallı yanaşılır. Çünki biz hər şeydən əvvəl, yenə söylədiyim ki, Məhv Komissiyası üzvləri prezidentin onlara olan etimadı həm də bir məsuliyyət yaratdığını göstəricidir. Biz bu məsuliyyəti başa düşürük, həm cəmiyyət qarşısında, həm də ölkəmizin dövlət başçısı qarşısında məsuliyyətimizi başa düşürük. Ona görə çox diqqətlə hər tərəfi bir araşdırma olur. Əlbəttə ki, Azərbaycanda əf hüququnun tətbiq edilmədiyi cinayət, yəni cinayət yoxdur. Hər bir cinayətə görə məhkum olunmuş şəxsi əf tətbiq edilə bilər nəzəri baxımdan bu mümkündür. Və bundan əvvəlki illərin əf praktikasının tətbiqi də onu göstərir ki, vardır. Bu rəddə ömürlük azalma məhrumiyyətmə cəzasına məhkum olunmuş şəxslər belə əf olunmuşdur cənab prezidentin sərəncamı ilə. Amma eyni zamanda burada həmçinin bir çox diqqətə alınmalı məsələlər vardır. Yenə də söylədiyim kimi, əgər həmin cinayət nəticəsində dövlətin maraqlarına, cəmiyyətin maraqlarına, vətəndaşın maraqlarına çox əhəmiyyətli, mühüm ziyanlar vurulmuşdursa, bərpa edilə bilməyən ziyanlar vurulmuşdursa və bərpası həm də müəyyən təbəddüllatlar yarada bilərsə, heç şübhəsiz ki, bunlarla bağlı qərar qəbul ediləndə çox daha azdır. Məsələn, mən sizə deyim, ömürlük azadlığa məhrum etmə cəzasına məhkum olunmuş şəxslər cəzasını 10 il çəkəndən sonra müraciət hüququ yaranır onlar. Onların müraciətlərinə baxılarkən hər şeydən əvvəl bir səs vermə, bütövlükdə əf komissiyasının üzvlərinin yalnız 3-də 2-si onun lehinə səs verdikdə, belə deyək ki, müsbət rəy qərar qəbul olunur və cənab prezidentə təqdim olunur bu tövsiyələr. Və cənab prezident əlbəttə ki, nəzərə alsaq ki, bütövlükdə əf hüququ cənab prezidentin müstəsnə konstitusiyaya səlahiyyətidir. Bu səlahiyyətlər kiməsə də verilmir, kiməsə ötürülmür. Yalnız prezidentin özü tərəfindən, son və qəti qərarda cənab prezident tərəfindən verilir. Və ola bilsin ki, əf komissiyası hansısa bir şəxslə, müraciəti ilə bağlı tövsiyəsi müsbət olmuşdur və yaxud mənfi olmuşdur. Və biz tamamilə fərqli bir qərar da görə bilərik. Çünki prezidentimiz daha yaxşı görür və hər şeyi daha yaxşı, daha doğru tətbiq edir və o baxımdan. Digər tərəfdən əlbəttə ki, biz burada başqa bir məqamlar. Əvvəl həmin şəxsin cinayət edib etməməsi məsələsi. Bu, hansı cinayətləri etmişdir? Və eyni zamanda residiv varmı, cinayətin residivi varmı? Yəni, təkrar cinayətlər olmuşdurmu? Və yaxud da ki, cinayət hansı usul alətlərlə həyata keçirilmişdir? Bu, müşəkkil dəstə tərəfindən həyata keçirilmişdir? Cinayətkar birlik tərəfindən həyata keçirilmişdirmi? Bu, eyni zamanda əvvəllər həmin şəxsə münasibətdə əf, amnistiya tətbiq olunmuşdurmu? Vaxtından əvvəl şərti azad etmə cəzası tətbiq olunmuşdurmu? Bunlar nəzərə alınır. Ailə vəziyyəti nəzərə alınır. Eyni zamanda sağlamlıq vəziyyəti nəzərə alınır. Həmçinin himayəsində olan uşaqlar və yaxud da ki, əlilliyi olan şəxslər olub-olmaması, bütün bu məsələlər nəzərə alınır. Cəzaya münasibət məsələsi, cəza, səmmi peşmançılıq varmı burada və doğrudan islaha meyillidirmi? Onun həmin cəza çəkmə müəssisəsinin də cəza çəkərkən administrasiya, cəza administrasiyası ilə münasibətləri necədir? Yəni, bütün kriteriyalara uyğun gəlməlidir. Bütün bu kriteriyalar nəzərə alınır və burada əsas məsələ də nədir? Və sonda burada həm müraciət etmiş şəxsin maraqları, həm zərər çəkmişin maraqları, həm cəmiyyətin maraqları, dövlətin maraqları arasında ortaq bir məqam tapılır, tarazlığı təmin etmək və ona uyğun olaraq da rəy
barədə qərar qabilidir komissiya üzvləri tərəfindən. Vaxt məlum deyil. Son olaraq buna qısa da olsa cavab istəyirəm. Ola bilərmi ki, müstəqillik günümüzə təsadüf etsin bu əfv sərəncamı? Nəzər alsaq ki, əfv komissiyasının iclasları yekuna doğru gedir və istisna deyil ki, ola bilər ki, müstəqillik günü ilə bağlısın və ya daha sonra yenə də bu məsələdə də səlahiyyətlər cənab prezidentin, prezidentimiz tərəfindən əfv sərəncamı nə vaxt imzalanacaq, kimlər ora daxil olacaqdır, bu cənab prezidentin qərarından bağlı məsələdir. Təşəkkür edirik Əli Məhəmməd müəllim. Çox sağ olun ətraflı cavablarınız üçün. Qeyd edim ki, studiyamızın qonağı əfv məsələləri komissiyasının üzvü Əli Məhəmməd Nuriyev idi və biz onunla birlikdə bugün əfv komissiyasının son iclasını və yaxud da ola bilər ki, yenidən iclas keçirilsin və bu əfv komissiyasına müraciət edən 500-dən çox həbsdə olan şəxslərin və yaxud da həmin o komissiyanın tətbiq edəcəyi və əfv sərəncamına düşə biləcək şəxslərin hansı kriteriyalara cavab verməsini bunları müzakirə etdik. Bugün o isə informasiyalarımız bunlardan ibarət idi. Sabah yenidən görüşərik. Hələlik.